Salam əziz dostlar, üç bucaqdayıq. Mən Kamran Həsənli. Bugün debatdır və bizdə əslində maraqlı debat olmalıdır. Siyasətçilər öz sözlərini deyəcəklər. Əli Əliyev, xoş gəlmisiniz Əli Bey. Təşəkkür edirəm. Və Hikmət Babaoğlu, millət vəkili. Bugün Xocalının anım günüdür. Xocalı faciəsi dünyada bir çox ölkələrdə də əmvətənlərimiz qeyd edirlər və bu faciə əslində bugün də bizə göynədir. Ağrı verir bizə. Əslində Azərbaycan tarixində ən ağır məqamlardan biridir. Onu da deyim ki, Xocalı kəndi hələ də düşmənin əlindədir və 366-cı polkun o vaxtı alayın çox böyük mənfi rolu var. Əslində işğalda və bu qəddarlıqda iştirak eləmişdilər. İndi də 366-cı polkdakı o hərbiçilərin nəvələri, nəticələri, evladları yenə də Qarabağdadırlar. Çox təəssüf. Bir də xoş gəldiniz sizə söyləyirəm. Və bu faciə günündə biz yenə də Qarabağdan danışmalıyıq. Çünki bəzi böyük problemlərimiz var, amma Qarabağ problemi ən böyük problemimizdir və bugün də Ermənistanda baş verən olaylar, Hikmət bəy, Əli bəy, Qarabağda baş verən olaylar bizi narahat edir. Bugün Qarabağda nə baş verir? Bir neçə gün bundan əvvəl Xan kəndində biz bəlkə də bir ay bundan əvvəl çox böyük uğurla, çox böyük arzularla Xan kəndi adlandırırdıq bu şəhəri. Amma yenə də Stepanakert görünüşündədir və həmən o Stepanakertdə böyük bir yürüyüş elədilər ermənilər. Əllərində uzun bayraqlarla filanlarla və bu yürüyüşdə də ruslar iştirak elədi, rus hərbiçiləri iştirak elədi. Hətta rus keşişi belə iştirak elədi hərbi geyimdə. Bu bizə əslində çox böyük zərbədir, zəfər düşüncəmizə və əhvalımıza. Nə qiymət verirsiniz? Bunun nəticəsi nə ola bilər və bugün Qarabağda nə baş verir? Gəl, Əli bəy, sizdən başlayaq. Başlayaq, problem yoxdur. Mən də bugünkü günün ağırlığını izləyicilərimizlə bölüşmək istəyirəm. Hamıya başsağlığı verirəm. Biz tarixdə xoş günlərimizi yaşatdığımız kimi həm də bu ağır günlərimizi yaşatmalıyıq. Çünki tarix nəticə çıxarmaq üçündür. Tarix nəticə çıxarmaq üçündür. Sanki tarix təkrarlanır bizi üçün. Bir aydan sonra təxminən biz soyqırım gününü yenə də qeyd edəcəyik. Hər iki tarix həm 26 fevral 92-ci il, həm 1918-ci il 31 mart o ərəfət olan günlər erməni-rus birləşmələrinin Azərbaycan xalqını qətlə yetirməsi ilə bağlı olan ağır günlərimizdir. Və sanki 100 il keçib üzərindən yenə də erməni-rus birləşmələri Azərbaycan xalqının müstəqil dövlət qurmasına, maneçilik törədirlər, dövlətçiliyimizin təşəkkül tapmasına, əllərindən gələn ziyanı vurmağa çalışırlar bütün istiqamətlərdə. Bu günləri də biz Xocalı faciəsini qeyd edirik. Həm də biz üçün çox ağır olan Qarabağın işğalda qalan hissəsini yenə də erməni-rus birləşmələrinin müştərək ərazilərimizdə hegemonluğunu qeyd etmək zorundayıq. Müxtəlif təzahürləri var onun. Əlbəttə ki, 20-ci il xoş hadisələrlə də yadda qaldı. İşğal olmuş ərazilərimizin 1/4-ü azad edildi. Ordumuzun, xalqımızın səyi nəticəsində, lakin 25% ümumi işğal olmuş ərazilərimizdən bu günləri də bizi narahat edən şəraitdə mövcud olmağı da davam edir. Və biz təəssüf olsun ki, həmin ərazilərimizi azad edə bilməmişik. Dünənləri də Prezident Əliyev çıxışı zamanı açıq şəkildə, bu günləri daha doğrusu mətbuat konfransında bildirdi ki, biz Xocalıya dönəcəyik. Əslində, Prezident Əliyevin bunu deməsi Yeni Azərbaycan Partiyasının təbliğatçılarının müharibədən sonra dərhal ərazilərimiz tam bərpa olundu. Tezisinin ziddinə olan bəyanatdır ki, Prezident Əliyev açıq şəkildə ərazilərimizin işğalda qalmasının faktını bir daha təsdiq etdi və iradəsini nümayiş etdirdi ki, biz millət olaraq torpaqlarımıza dönməliyik. Orada bu 4 ay ərzində erməni-rus birləşmələrinin törətdiklərinin qarşısı mütləq alınmalıdır. Çünki bu 4 ay ərzində əgər məğlub ordunun, erməni silahlı qüvvələrinin demoraliz olunduğundan sonra, bizim Şuşanı aldıqdan sonra və Ermənistanla yolu bağlı, kommunikasiyaları kəsdiyidən yolu bağladıqdan sonra onsuz da qaytaracağımız Kəlbəcər Laçın Ağdamın qayıtmasını kənara qoyarıqsa, 4 ay ərzində baş verənlər hamısı bizim ziddimizədir. O cümlədən 52 min erməninin, o cümlədən terrorçu ermənilərin ora gətirilməsi, orada rusların statuslarına, formal olan statuslarına uyğun olmayan fəaliyyətlə məşğul olmaları,
humanitar fəaliyyətləri, tikinti işləri, oranın yenidən qurulması ilə bağlı Rus hökumətində qəbul olunan qərarlar, binaların tikilişi, mənzillərin tikilişi, məktəblərin açılması, Rus dilinin dövlət dili elan edilməsi, həmin ərazilərdə Azərbaycan bayrağı altında nəqliyyat vasitələrinin hərəkətinə törədilən maneçiliklər, bu günləri də Rusiya ərazisindən, Ermənistan ərazisindən həmin ərazilərə gətirilən insanların, texnikanın, vasitələrin nədən ibarət olmasının haqqında bizim məlumatımızın olmamasından, orada xeyli sayda kazarmanın tikilmə planları, 102. ordunun sərhəddimizə gətirilməsi məsələsi, bunlar hamısı Azərbaycan dövlətini təhdid edən, həm də sizin qeyd etdiyiniz bir neçə gün əvvəl Stepanakert'in azad olunması ilə mi bağlı, yoxsa nə adınanca bir tədbir keçiriblər? Elan olması ilə, arsağına elan olması ilə. 3000 metrlik bayraq uzadıblar. Orada Rus hərbçilərin iştirak etməsi əslində terrorçuların, ərazimizdə olan terrorçuların Azərbaycan xalqına növbəti həyatsızlığı kimi qiymətləndirilməlidir. Təbii ki, bizim narahatlığımıza da əsas yaratmalıdır. Təşəkkür Əli bəy, bu fikrinizi bildin Hikmət bəy. Çox sağ olun, eləyə ki, vaxt bölgümüz bərabər olsun. Demək, təbii, təbii. Əvvəla biz həqiqətdə deməliyik, doğruyu deməliyik, hansı tarixi reallıqda, hansı şərtlər içərisində yaşadığımızı qeyd eləməliyik, nəyi əldə etdiyimizi deməliyik, uğurlarımızın nədən ibarət olduğunu qeyd eləməliyik. Eyni zamanda da əlbəttə ki, baş verənlərə kimin tənqidi fikri varsa, doğru hesab eləmədiyində doğru olmadığını deməlidir və bunu isbat etməlidir. Ona görə də mən düşünürəm ki, bütün hallarda isə Azərbaycanda ictimai, publik şəxs olan vətəndaşlarımızın mövqeyi və rəyi elə olmalıdır ki, bu rənglər, bu fikir palitrası yerində olsun ki, sonradan erməni təbliğatına və yaxud ermənilərin böyüdülməsinə, onların güclü kimi təqdim olunmasına gətirib çıxartmasın. Burada bir həssas bir sərhəd var, ümid edirəm ki, bunu qorumaq lazımdır. Bu bizim fəaliyyətimizin ictimai şəxs olaraq, ictimai faydalılığı baxımından və bizə dinləyən auditoriyanın düzgün məlumatlandırılması baxımından çox mühüm bir məsələdir. Mən də ilk növbədə əlbəttə ki, Xocalı soyqırımının faciəsinin qurbanlarını rəhmətlə bugün anırıq. Bugün anım günüdür. 29 il bundan əvvəl o soyqırım törədildi. Ancaq biz əzimlə, cəsarətlə, ləyaqətlə, milli vicdanla səfərbər olunaraq mübarizə apardıq və nəhayət 29 ildən sonra o Xocalı soyqırımın qurbanlarının qisasını aldıq. Yəni, bu qisası qiyamətə qoymadıq. Mən düşünürəm ki, bu çox mühüm bir tarixi hadisədir. Hər şeydən öncə biz bunu düzgün qiymətləndirməliyik. Bura qədər gələn yolda necə fədakarlıqlar etdiyimizi, nələrdən keçdiyimizi, necə böyük səbir nümayiş elətdirdiyimizi, necə böyük müdriklik nümayiş elətdirdiyimizi qeyd etməliyik və milli vicdana söykənərək doğru dürüst qeyd etməliyik. Eyni zamanda bu xalqımızın qarşısında bax, bu hesabatlılığı düzgün qiymətləndirməliyik. Çətin məsələ idi. Burada qeyd olundu ki, 100 il, bəlkə də 150 il, bəlkə daha çox illərdir ki, 1828-ci ildən bugünə qədər dəfələrlə Azərbaycan xalqının başına bu cür faciələr açılıbdır. 1903-cü ildə də, 5-ci ildə də, 1918-ci ildə də. Ondan sonra 1991-ci ildə də, 90-cı ildə də, hətta Sovet dövrü dediyimiz o sabit dövrdə də İstər Nazirlər Sovetinin qərarından bir səssiz soyqırımı deyə biləcəyimiz 48-53-cü illər qərarından Ermənistanda yaşayan Azərbaycanlıların Azərbaycanın min muğan ərazisinə köçürülməsi. Bu da özünə məxsus soyqırımı. Qazaxıstana da Orta Asiyada köçürülür. Qazaxıstana köçürüldü 44-cü ildə və s. və s. Bax, bütün bunları əgər biz tarixi müqayisəli şəkildə, əgər biz bugün ictimaiyyət qarşısında bir milli hesabat veririksə, və əldə etdiyimiz nəticəni düzgün izah etməyi bacarmalıyıq. Çünki niyə? Bu çox vacibdir. Milli yaddaşın düzgün əsaslarda formalaşması üçün və milli hesabatlılığın doğru olması üçün. Baxın, 1905-ci ildə ermənilər bizə qarşı soyqırım törətdilər. Doğrudur mu? Ondan sonra hansı adımlar ata bildik? Heç bir adım ata bilmədik. Rusiya imperiyası idi onda. İmperiyaydı, fərqi yox. Sadəcə Rusiya quberniyaları. Həmən imperiya bugün də var. Sonra tərkibindəydi. 1918-ci ildə demək, Mart qırğınları Lənkəranda, Bakıda, Təbrizdə, Salmasda, Xoyda, ondan Şamaxıda və s. Qubada. Bütün bunların nə ilə nəticələndi? Nəhayət yenə 1908-ci ildə sentyabr ayında Nuru Paşanın Azərbaycana gəlişinlə və Osmanlının iştirakçılığınla, daha doğrusu Qafqaz İslam ordusunun yardımından və bizim milli özümüzdə dəstələrimizdən bərabər bir növ buna cavab vermiş olduq.
Ondan sonra nə baş verdi? Bütün bunlar da unutturuldu. Mən sözümün canı nəyə gətirirəm? Baxın, 3-5-ci ildə sonra nə oldu? Bizim əlbiplərimiz, yazıçılarımız başladılar yazmağa. 1905-ci ildə Zəfər Cabbarlı yazılıb. Doğrudur mu? Erməni-Müslüman dostluğunu təmsil edir. Yani ondan sonra Sovet dövründə yazan ədiblər özləri yazdılar erməni müsəlman dostluğunu, o vaxt bizə müsəlman deyirdilər. Amma təkcə Cəfər Cəbbarlı dostluğu deyil. Rusların aranı vurmağından da yazdı. Ondan da yazdı. Atan Kazaklardır falan, bəli, o ifalar da var. Doğrudur. Amma daha çox bu, ona bu faciələri bizə unutturmağa yönəlmiş ideoloji və bədii təbliğat vasitələridir. Sovet dövründə də elə oldu. Amma məsələ ondadır ki, Azərbaycan xalqı bunu unutmadı, unutturmadı və tarixi yaddaşının bir güşəsində bunu yaşatdı. Eyni zamanda biz Xocalı soyqırımında unutmadıq, unutturmadıq və nəhayət onun qisasını aldıq. Bax, bu qisas almaq və milli güc və milli iradə hesabına bu qisası almaq indi baş verdi. Ona görə də mən düşünürəm ki, biz bunu yüksək qiymətləndirməliyik, çox yüksək qiymətləndirməliyik, çünki həqiqətən də Azərbaycan xalqının tarixində çox mühüm bir hadisədir. Qaldı ki, Xocalıda baş verən hadisələr. O gələcəm, oraya qaldı ki, burada bugün Azərbaycan Prezidenti təqribən 4 saat yarım davam edən bir mətbuat konferansı keçirdi. Çox mühüm məsələlərə cavab verdi. O cümlədən bizim bugünkü söhbətimizin predmeti olan məsələlərə də xeyli dərəcədə aydınlıq gətirdi. Baxın, mən əslə düşünmürəm ki, bilmirəm, YAP ideoloqları kimi nəyi nəzərdə tuturdu, əli müəllim ki, Prezidentin dediyinin əksini deyirlər və s. Mən bunu bilmirəm, nəyi nəzərdə tutur. Amma söhbət ondan gedir ki, bizi əslində bu vaxta qədər prezident dediklərini yenə təkrar etdi və həqiqət təkrar etdi. İndi əlim-əlimə görə bizim torpaqlarımızın 25% işğal altındadır. Bu onun fikridir, müxalifətdir, özü bilər, o elə hesab edir. Amma məncə işğal olunmuş torpaqların 25%. Mən də onu demək istəyirəm. İşğal olunmuş torpaqların 3,1 kvadrat kilometr hesab edir ki, onu nəzərdə tuturdu, işğal hələ də işğal altındadır. Ancaq mən düşünürəm ki, o ərazi Azərbaycan ərazisində ermənilərin icma kimi kompakt yaşadığı ərazidir. Ona görə bunlar fərqli şeydir. Bir ərazidə hər hansı bir etnik qrupun kompakt şəkildə yaşaması başqa bir şeydir. Və o etnik qrupun yaşadığı ərazini işğal altında hesab etmək tamamilə fərqli bir şeydir. Ona görə də mən də düşünürəm ki, Xankəndində baş verənləri də 1988-ci ildə bilirsiniz ki, onlar Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycanın tərkibindən çıxarılmasından bağlı qərar qəbul etdilər. Əslində onu qeyd edirdilər, fevral ayının 20-sində ondan bağlı bir bitin keçirirdilər. Amma bu həmişə ötən illər ərzində, ötən 32 il ərzində onlar bunu böyük təntənə ilə, böyük qələbə kimi qeyd edirdilərsə, bugün daha çox bu mərasim nəyə bənzəyirdi? Bir-birinə baş sağlığı vermək, kədərini bölmək, əldən çıxmış arzuların arxasınca əl sallamaq buna bənzəyirdi və əlbəttə ki, burada biz mütləq toxunmalıyıq Rusiya sülh məlumları faktoruna. Bu faktor bugün var, bugün bu faktor reallıqdır. Amma mən düşünürəm ki, biz bunu da elə bu şərtlər hazır ki, tarixi, hərbi strateji və geostrateji reallıqlar kontekstində qiymətləndirməliyik ki, biz doğru cavab tapaq, nəyə görə sülh məramlar buradadır. Əgər bu sualın cavabını biz doğru verməsək, sıradan vətəndaş üçün daha çətin olar bu suala cavab tapmaq. Ona görə də mən düşünürəm ki, məhz milli maraqlarımız kontekstində və ətraf mühitdə dünyada baş verən hadisələr kontekstində bu hadisəni də düzgün şərh etməliyik. Elə bugün də Azərbaycan Prezidenti məsələyə toxundu, dedi ki, burada olan sülh məramlar müvəqqətidir. Sülh məramlıların olması, hərbi bazanın olması deyil və onların burada olmasının birinci müddətindən sonra Azərbaycanın mövqeyinə görə onların burada qalıb qalmaması demək müəyyənləşəcəkdir. Amma birinci cümlə ondan ibarət idi ki, onların burada olması müvəqqətidir. Baxın, burada saxlayaq, siz moderatorluq edirsiniz. Bircə cümlə deyək, buyurun, əlbəttə. Bax, biz 30 ildən çox davam edən ikinci Qarabağ münaqişəsindən danışırıq və əldə etdiyimiz bu nailiyyətləri mütləq qeyd eləməliyik və heç bir halda düşməni böyüdərək ondan bir milli mənafilərimizi təhdid edən, bəzən aşağılayan böyük bir obraz düzəltmək nə müxalifətin işi olmamalıdır, nə iqtidarın, nə də heç kəsin. Onu ancaq Azərbaycanı sevməyənlər edə bilərlər. Doğrudur, biz düşmənlərimizin nə dərəcədə böyük olduğunu, kimlərə söykəndiyini bilirik,
Amma bunu obyektiv şəkildə şirtmədən təqdim etməyə başlamalıyıq. Söhbət təşəkkür edirik sizə. Təbii ki, millətimiz özü artıq qiyməti verməyə bacarır. Düşmənimizə də, Qarabağda gedən proseslərə də. Mən də fikrini bildirmək istəyərdim ki, amma bildirməyəcəm. Çünki bu günlərim sizin debatınızdır. Həmən o məmurlar deyəndə kim nəzər tuturlar, yəni əlbəttə kim nəzərdə tutdu və kompakt yaşayan ermənilərin ərazidə keçirdikləri bu mərasimlərə necə qiymət verilməlidir? Kompakt yaşayırlarsa demək ki, vəziyyət tamamilə başqa cürdür. Hər halda buna Əli bəy cavab versə daha yaxşıdır. Məmurlar deyəndə kim nəzərdə tutulsa, kompakt yaşamaq məsələsi. Deməli, mən əvvəla bizim bugün söhbətimizin məğzini bizi izləyənlərə izah etmək istəyirəm. Biz bu günləri iqtidar və müxalifət tərəfi olaraq müxtəlif məsələlərə fərqli münasibətimiz ola bilər. Bu təbiidir. Heç bir halda iqtidar düşünməməlidir ki, müxalifət onun kimi qiymət verməlidir hadisələrə. Yəni, bu məsələlərdə bizim fərqli yanaşmamız ola bilər və bu yanaşmanı da təbii qarşılamaq lazımdır. Zatən də mən bura hakim partiyanın nümayəndəsini mövqeylə daşındırmaq üçün gəlməmişəm. Eyni zamanda o da mənim mövqeyimlə daşındıra bilməz. Mənim öz hadisələrə qiymət vermək hüququm və səlahiyyətim var. Mən tamamilə Hikmət müəllimin toxunduğu məsələləri bir qədər fərqli rakursdan qiymətləndirirəm və hesab edirəm ki, mən haqlıyam. Burada təbii ki, bizim mövqeylərimizə ictimaiyyət qiymət verməlidir. O cümlədən bir tərəf moderator kimi siz də vətəndaşsınız, bu proseslərin bir tərəf nümayəndəsi kimi. Yəni, birikimiz üç bucaq demək ixtiyarımız var. Hə, ixtiyarımız var. Əlbəttə ki, arzu eləyək ki, bu Bermuda üç bucaq olmasın. Biz buradan nəticə ilə çıxaq, biz buradan rasional məqamlarla çıxaq və üstə düşə məqamlarımızı təbliğ eləyək, üstə düşməyə məqamlarımızı gələcəkdə də dartışaq. Əslində, həqiqət mübahisədə doğur. Bu, çox aydın bir məsələdir. Mən əlbəttə ki, hesab edirəm ki, bizim ərazilərimizin dörddən biri hələ də işğal altındadır, ümumi işğal olmuş ərazilərimizin. Mən qətiyyən o təbəqənin nümayəndəsi deyiləm ki, əldə olunmuş nailiyyətləri göz ardı edim, obyektiv qiymətləndirməyim. Həqiqətən də çox böyük nəticə var. Ancaq bu nəticə tamdırmı? Azərbaycan ərazi bütövlüyü bərpa olunubmu? Biz öz ərazilərimizə gedə bilirikmi? Misal üçün, mənə elə gəlir ki, mən səhv etmərəm. Kəmran müəllim bizim ictimaiyyətin nümayəndələri də izləyiblər ki, yəni Azərbaycan partiyasının rəhbərində təmsil olunan şəxslər, ardarda yadımda deyil məmurlardan kimlərsə, amma dəqiq bir neçə dəfə mən çox açıq və net şəkildə deputatların dilindən, lap elə səhv etmirəmsə, bu prosesə rəhbəri ilə adamların dilindən Azərbaycanın ərazisi bütövlüyü bərpa olunub ifadəsi işlədib. Yəqin siz də bunu işləyirsiniz. Əgər ərazi bütövlüyümüz bərpa olunubsa və məsələ həqiqətən də əslində Hikmət müəllim dolayısıyla bunu təsdiq etdi. Dedi ki, biz işğal altında qalmayıb və Füzuliyə, Cəbrayilə gedə bilmirdik. Zəngilana uzaqdan baxırdıq, Ağdama yaxınlaşa bilmirdik. Bu günlərdə biz Xankəndindən, Xocabəndə, Ağdərəyə, Xocalıya yaxınlaşa bilmirik. Bugünkü hadisəni biz metronun qarşısında deyil, Xocalda qeyd etməli idi. Mən hesab edirəm ki, Xocalının qisası alınmayıb. Bu mənim yanaşmamdır. Biz Xocalının qisasını mütləq alacağıq, xalqımızı buna kökləməliyik. Xocalı geri alınanda daha çox. İnşallah, Xocalı geri alınanda, o Xocalıda hansı məkandakı bizim azərbaycanlılar, qız gəlinlərimiz, qocalarımız qətliyam ediliblər. Biz onların bu qəbildən olan adamlar, bu kateqoriyadan olan adamların deyil, əli silahlı separatçıları, terrorçuları, həmin ərazidə işğala məhvə məruz qoymalıyıq və o vaxtı mən hesab edirəm ki, azərbaycanlılar Xocalının qisası alındı deyə bilərlər. Əlbəttə ki, biz 1-ci Qarabağ müharibəsinin qisasını bir çox məqamlarda almışıq. Bu müharibənin gedişatı zəfər müharibəsi olub, natamam doğmuş olsa, biz bir mənalı şəkildə 3000 şəhidimizin, 11000 qazimizin bahasına xeyli sayda ermənini həm fiziksel baxımdan, həm mənən dünya erməniliyi məhv etmişik. Bu faktdır. Bunu heç kəs inkar edə bilməz. Təbii ki, burada Türkiyənin, burada Pakistanın, burada bizə dəstək verən, mənəvi hüquqi dəstək verən digər dövlətlərin, o cümlədən Gürcüstanın, İsrailin, Ukraynanın böyük dəstəyi olub. Amma bu qələbənin müəllifi Azərbaycan xalqıdır. Bu qələbənin müəllifi Azərbaycan ordusu əsgəri və zabitidir. Təbii ki, bu prosesə rəhbəri eləyən Prezident Əliyevin də xidmətini qeyd etməmək olmaz. Bu olub. Və bu bir faktdir, tarixi faktdir. Ancaq bizi narahat edən 10 noyabr sazışıdır. 10 noyabr sazışının doğurduğu nəticələrdir. Ermənilər 91-ci ildə, 88-də, 87-də bu məsələni qaldıran zaman, hələ Ağambəkəndən də əvvəl yüzbaşıyan atdı keçmiş QQB məmuru,
Bu məsələni qaldırdıqda Ağambəkan 87-də Parisdə çıxış eləyəndə ondan sonra ermənilər bu məsələ ətrafında, Məhsum şəhəri ətrafında birləşəndə zaten de istədikləri bu idi. Dağlıq Qarabağın ərazisi və Ermənistana birləşən dəhliz. Ona görə biz bir xalq olaraq, bir millət olaraq iqtidarın müxalifətli vəzifələrimizi bitmiş saya bilmərik. Vəzifələrimiz qarşıdadır. Mütləq 3-cü Qarabağ savaşı olacaq. Bu qaçılmazdır. Mən bu qənaətdəyəm. Və biz həmin günlərdə mütləq Xocalının, Qaradağlının, digər kəndlərimizin qisasını alacağıq ermənilərdən. 3-cü, 5-ci ildə, 18-ci ildə, digər dövrlərdə azərbaycanlıların soyqırımı ilə bağlı olan tarixi hadisələrin mütləq qisası alınacaq. Və biz bu tarixi turbulentlikdən mütləq qalib olaraq çıxacaq. Mən buna inanıram. Ancaq biz bugün heç bir halda arxayınlaşmamalıyıq. Heç bir halda bu sevinci çələng olaraq başımıza qoyub gəzməməliyik. Biz mütləq qalan torpaqlarımızın geri qayıtması uğrunda nələr eləyəcəyimiz barədə düşüncəmiz olmalıdır. Rusları 4 il yarım deyil. İndidən çıxarmaq haqqında düşünməliyik. Çünki Ruslar girdikləri yerdən çıxmırlar. Məni Prezident Əliyevin bugünkü çıxışının o məqamı narazı salır və narahat salır. Və hesab eləyirəm ki, onsuz da təbii ki, Prezidentin çıxışı ilə bizim çıxışlarımız arasında fərq olmalıdır. Və düşünmürəm ki, Prezident Əliyev dediyi kimi düşünür. Və o da buradan işğalçı qoşunların çıxarılmasını, başqa cür ifadə etsə də, ermənilərin də ərazilərimizdən çıxmasını düşünür. Və zaten bu günlərdə ifadə edir ki, biz Xocalıya qayıdacaq. Bu mesajdır. Bu çox ciddi mesajdır. Və hesab edirəm ki, Azərbaycan xalqı belə düşünməlidir. Torpaqlarımız geri qayıtdıqdan sonra, Xankəndinə gedib çıxandan sonra Stepanakert bizim üçün Xankəndi olacaq. Və o vaxt biz o əraziləri özümüzünki sayacağıq ki, Hikmət müəllim mən sizin müşahidənizlə buradan çıxıb Xankəndinə, Xocalıya, o gözəl məkanlara sərbəst səfər eləyə biləcəyik, sərbəst orada gəzə biləcəyik, orada dövlət dili Azərbaycan dili olacaq, o ərazilərdə atributik Azərbaycan dövlətinin atributları olacaq və orada Azərbaycan dövlət orqanlarının fəaliyyətinə şahidliyə eləyəcəyik. Təşəkkür edirəm Əli bəy, indi Hikmət bəy fikrini söyləyəcək, amma Hikmət bəy, Əli bəyin dedikləri hələlik fakt. Faktından ibarət ki, biz ora gedə bilmirik, bu bir faktdır, ikincisi biz ora öz nümayəndəmizi təyin edə bilmirik, bayrağımızı asa bilmirik. Bu təkcə Xankəndi deyil, burada bir neçə, orada Ağdərə var, Əsgəran və s. və s. şəhərləri gedə bilmirik və bizim də ora getməyimizin önünü alan Rus ordusudur. Rus bayrağı ilə, yanında da ermənilərin, hətta Artsax bayrağında ora açıb bizim ora getməyimizə maniçilik törədirlər. Bu faktlara necə qiymət verə bilərsiniz və fikrinizi? Əlbəttə ki, mən təsdiqdən inkara doğru gedəcəm. Şübhəsiz ki, hər bir Azərbaycanlının məqsədi Amalı Xocaya getməkdir, Xankəndinə getməkdir, Əsgərana getməkdir, Ağdəriyə getməkdir. Biz bura gedəcəyik, oranın hər qarışına biz gedəcəyik. Amma baxın, biz çox yox, 4 ay bundan qabaq, yəni sentyabr ayının 27-sindən əvvəlki tarixlərdə Ağdama gedə bilirdikmi? 30 il arzulardı. Şuşaya gedə bilirdikmi? Hər bir Azərbaycanlı arzusuydu. Hətta o 44 günlük müharibədə hər gün deyirdi ki, Şuşa olsun, Şuşa olmasa qələbəmiz yarımçıq olacaq, Albaş komandan bunu deyirdi. Görürsünüz mü? Biz nə qədər çətin vəzifələrin öhdəsindən gəlmişik. Amma gəlin, biz bir suala cavab tapaq. Necə oldu ki, biz bu qədər çətin vəzifənin öhdəsindən gəldik? Baxın, ətrafda erməniləri dəstəkləyən açıq imperialist güclər var. O güclər ki, onlar Azərbaycana öz müstəmləkəsi kimi baxır. Biri cənubdadır, biri şimaldadır. O güclər ki, dünya siyasətini təyin edən ölkələrdir, Avropanın qərbindədir, okyanın o tayındadır. O güclər ki, onlar bugün də narahatdırlar ki, necə oldu, bu mövzə necə baş verdi, biz bunu necə qarşısını ala bilmədik. Bizi dəstək verən ölkələr ortalığa çıxdı bəli, və açıq dəstək verən. Bəli, yəni, bunun üçün, baxın, hər hansı bir yanlış hərəkət, hər hansı bir doğru olmayan addım, yanlış nəticələrə gətirə çıxara bilərdi və biz əldə etdiklərimizi belə əlimizdə saxlaya bilməzdik və yaxud 2008-ci ildə Kürdistanda baş verən o müharibədən nəticələri bizim başımıza da gələ bilərdi. Ona görə də biz məcburuq siyasətçilər olaraq, milli ziyalılar olaraq hər şeyi düzgün qiymətləndirək. Ona görə də mən düşünürəm ki, bu kontekstdən yanaşanda, belə əzbərsi yanaşanda, əlbəttə ki, mən də bu dəqiqə Xankəndinə getmək istəyirəm. Niyə istəmirəm ki, mən də azərbaycanlıyam, bu torpaqlar bizim torpaqlarımızdır. Getmək istəyirəm. Amma mən onu da gedə bilməməyimin də səbəbini başa düşürəm və bilirəm ki, bunun obyektiv səbəbləri var. Amma mən inanıram ki, oraya mütləq gedəcəm mən. Necə ki, bayaq dediyim kimi, 3-4 ay bundan əvvəl necə ki, inanırdıq gedəcək, amma gedə bilmirdik. Bugün də inanırıq gedəcək, amma nə varsa yəni orada da gedəcək, Xankəndə də gedəcək. Bunun yolları var. Məsələn,
Siyaset ve siyasi fəaliyyət ondan qiymətlidir ki, bu fəaliyyətin ictimai faydalılığı ve milli məqsədlərə əlçatanlığı faiz göstərisinə göre yüksək olur. Doğrudur mu? Biz tutaq ki, müharibəyə hazırlaşması idik və yaxud indiki geostrateji şərtlər regionda formalaşması idi və yaxud bu problemin həllinlə bağlı biz müvafiq beynəlxalq hüquq bazanı genişləndirməsi idik və yaxud qonşularımızın güc nisbətini düzgün hesablaması idik, birdən-birə döyüşə atılsaydıq, əlimiz olanda itirə bilərdik, doğrudur mu? Ona görə siyasət budur ki, hesabları elə düzgün aparaq ki, məqsədə çataq. Ona görə də Azərbaycan Prezidenti bugün dedi ki, biz Xocalıya gedəcəyik, bunun başqa yolu yoxdur. Buna süni maneələr yaratmaq istəyənlər üçün o maneələr çox baha başa gələcəkdir. Və bir daha təkrar edirəm ki, buradakı sülh bəramları müvəqqəti adlandırdı Azərbaycan Prezidenti. Ona görə də 90-cı illərin əvvəllərində bu siyasi proseslər baş verəndə bizi sevmeyen ve bizim de sevmediğimiz Solzhenitsyn'ın Yeltsin Rusyası hakkında ben bir fikirlerini okumuştum. Çok maraklı gelmiştim. Ben o kadar nifret beslemedim Solzhenitsyn'a. Mesela her anın öz fikri var. Ben de nifret demedim. Sevmek ve sevmemek üstünden şerredim. Çünkü nifret sözünü ben de hoşlanmıram. Ve o böyle yazırdı. Yazırdı ki, öz etrafında düşmanlar yaratmak ahmakların işidir. Rusya ise bunu həvəsdədir. O dövrüsün, devam o dövrüsün yazmıştı. O dövrüsün yazmıştı. Və mən düşünürəm ki, 90-cı illərdə elə Azərbaycan da öz ətrafında düşmənlər yaradırdı. Məsələn, o dövrdə torpaqlarımızın itirilməsinin səbəblərindən biri də buydu. Biz BMT Təhlükəsizlik Şurasının üzvü olan az qala bütün dövlətlər haqqında iddialar irəli sürdük. Deyirdik, dağılmalıdır, Rusiya dağılmalıdır. Deyirdik, Çin dağılmalıdır. O dövrün siyasətçiləri, o dövrün birinci adamları və sözləri işlədirdilər. Və nəticə nə oldu? Nəticə Azərbaycanın beynəlxalq aləmdən sıxışdırılmasına və təzirdə olunmasına gətirib çıxartdı. Ona görə əgər biz bugün eyni ritorika ilə, bugün sülh məramlılar çıxmalıdır, bugün nə olmalıdır, bugün nə olmalıdır, kimi ictimai faydalılıq baxımından bizə xeyir gətirməyəcək və yaxud siyasi dividendlər baxımından bizə əlavə resurslar qazandırmayacaq fikirləri səsləndirməklə biz əlimizdə olanda itirərik, 90-cı illərin əvvəllərindəki vəziyyətə yenidən düşə bilərik. Ona görə mən tamamilə razıyam ki, o torpaqların hər qarışı Azərbaycandır. Amma biz Xocalı soyqırımının qisasını almışıq. Amma biz, o fikirlik deyəcəm ki, razı deyiləm ki, biz ərazi bütövlüyümüzü bərpa etməmişik, biz ərazi bütövlüyümüzü bərpa etmişik. Yenə deyirəm, yanaşmalar müxtəlif ola bilər. Ola bilər, gəlin. Hər dəfə bunu əlim-əlim fərqli şərh edir. Amma baxın, ərazi bütövlüyümüz bərpa olunubdur, dövlət sərhədlərimiz qurulmaqdadır, demarkasiya, delimitasiya prosesi çox sürətlə gedir. Amma yenə qayıdıram o məsələyə ki, hər bir ölkənin, üzr istəyirəm mən fikrimi deyim, hər bir ölkənin içərisində izma şəklində, kompakt şəkildə müxtəlif etnik qruplar yaşaya bilərlər. Onlar da var və sülh bəramlılarının iştirakçılığı məsələsində biz toxunduq. O, birgə yaşayışı təmin etmək üçün bir mərhələdir və müvəqqətdir. Təşəkkür edirik sizə. Əslində, sərhədlərimizdə indi Rus ordusu dayanıb. Bilirsiniz ki, Laçın koridorunda biz oranı hələ bərpa eləyəcəyik. Koridor, 5 kilometrlik koridorda bəli, o dayanıbdır. Bu da 10 noyabrda. Yəni, bizim sərhədlərimizdə koridorçular və Ermənistandan da keçici olaraq doğrudur. Çünki o üç tərəflər arasında... Bərpa eləyə bilməmişik. Üç tərəfli... Bərpa eləyə bilməmişik. Onu... İndi siz elə deyə bilərsiniz. Yox, mən faktdan danışıram. Siz faktdan... Sadəcə bu gün bizim sərhədimizdən Ermənistanla gələn vətəndaşlar. Amma bilirsiniz nədir? Əgər biz arzulardan danışırıqsa, istəklərdən danışırsa... Yox, arzulardan danışmırıq. Faktdan da mümkün reallıqdan danışırıq. Mən hamdan qabaq istəyərəm ki, ermənilər Azərbaycan xalqından birgə yaşayışa layiq deyirlər. Tarix onu sübut edir, tarix onu göstərir ki, onlar bizlə birgə yaşayışı haqq etmirlər. Amma yaşamışıq məsələn. Amma yaşamışıq. Amma bunda bu reallığı da qəbul etməliyik. İcazə verin, mən də fikrimi söyləyim, sonra Əli bəy fikrini söyləsin. Yəni ki, bu sərhəd barəsində fikrimi dedi. Fikir deyil, bu reallıqdır. Çünki əgər bizim sərhədimizdə başqa ölkənin hərbiləri dayanıblarsa... Yox, sərhəd məsələsini gəlin elə deməyək də. Məsələn, əgər 5 kilometrlik Laçın koridorundan söhbət gedirsə, bunu hamı bilir. İndi baxın, sərhəd bilirsiniz, ümumi məfhumdur. Sərhəd deyəndə, tutaq ki, sıradan vətəndaşının gözünün qabağına Azərbaycanın bir sərhədləri gəlir. Amma biz onu anlaşmada nəzərdə tutduğu kimi 5 kilometr Laçın koridorundakı sərhədimizdə
sülhməramların fəaliyyətini deyəndə bunlar fərqli şeylərdir. Siz də bilirsiniz ki, üzr istəyirəm. Gəl sənədə tərifini verərik də başqa. Yox, mən sənədə tərifini keçəyik. Elə onu demək istəyirəm ki, siz də bilirsiniz ki, sərhədlə o 5 kilometrlik koridordakı sülhməramların fəaliyyəti fərqli şeylərdir. Mən onu bilirəm ki, o 5 kilometr bizim sərhəddə yerləşir. 5 kilometr bu tərəfə, 5 kilometr bu tərəfə. Amma fakt odur və oradan da istədikləri yükü Ermənistana, Azərbaycana bizim nəzarətimiz olmadan keçirib gətirə bilirlər. Bu da bizim sərhədimizdir. Bizim də əsasən bizim problemimiz sərhəddə nə Rusiya ilə, nə Gürcüstanla, nə də İranla ilə sərhəd bizim problemlərimiz var. Əsas problem Ermənistanla da, orada da Rus ordusu və ermənilərin silahları nəzarət edirlər sərhədimizə. Demək ki, sərhədin 5 kilometrliyində elə bir məsələ. Məsələn, yəni, tam bərpa eləyə bilməmişik. O ki qaldı bizim düşmən yaratmağımıza. Ona da fikrim biraz başqa cürdür. Hikmət bəy, mən sizə deyim ki, biz əslində illər boyu düşmənimizi tanımadığımıza görə 90-cı ildə məğlub olduq və ermənilər gözümüzün önlərində öz uşaqların əlində taxtadan avtomat silah düzəldib türkü vur, türkü vur, türkü öldür deyəndə biz gözümüzü yumduq Qarabağda. İcazə verin, mən fikrimi söyləyim daha hekimədə. Və biz də düşmənimizi tanımadığımıza görə Rus imperiyasından da bizə olan bütün İrəvanı əlimizdən alıb ermənilərə verilməsi, oranı Armiyanska oblast adlandırılması, Türkmən çayı və digər Təbrizi, Ərdəbili, Dərbəndi əlimizdən almağımızı təbliğ eləmədiyimizə görə, biz unutkanlıq nümayiş etdirdiyimizə görə, düşmənlərimizi tanımadığımıza görə 90-cı illərdə biz elə faciəyə düşər olduq və düşmənlər bizdən aldılar. Bu fikriniz mənə hərəkdə haqqı verir ikizə cümlə ilə. İkizə cümlə ilə olar mı? İkizə cümlə ilə olar mı? Demək, baxın, siz hesab edirsiniz ki, 90-cı illərin əvvəllərində biz düşmənimizi daha yaxşı tanıyırdıq və əlimizdə taxtadan atamaq. Yox, əksinə tanımırdıq, tanımırdıq. Deyirəm ki, biz publik şəkildə düşmənimizi tanımırdıq deyənə vətəndaşlarımıza, evlatlarımıza. Yox, necə onda deyirdik, birbaşa ünvan göstərirdik ki, düşmənimiz Rusdur, düşmənimiz Çindir, Uyğurların haqlarını tapdaladı, düşmənimiz Amerikadır. O dövrdə Azərbaycanda hakimiyyət olan bir vəraqamsı birbaşa deyirdik. 90 ildə tanımadığımıza görə onlar məcbur da desinlər ki, Rus imperiyası başımıza boynu gətirir, bir də düşmənimiz ermənidir. Bax, bu ötən illərdə heç bir ölkəyə, xalqa qarşı, heç bir dövlətə qarşı, heç bir imperiyaya qarşı biz açıq şəkildə bunları bəyan etmədik. Amma ürəyimizdə bildik düşmənimiz kimdir və ona qarşı ona necə qalib gəlmək olar. Əsas məsələ budur. Ürəyimizi kim bilir, onu kim nə bilir? Və ona qalib gəldik. Və yox, ürəyimiz deyəndə yox, milli etnik şüuru mən nəzərdə tuturam. Ürəyimiz deyəndə mən Azərbaycan xalqını vahid ürək sahibi hesab edirəm və milli etnik yaddaşımızı bütöv hesab edirəm ki, biz də o milli etnik yaddaşa mənsubuq hər birimiz, siz də mən də fərd olaraq və bunu etdik, qələbə qazandıq. O həmin dediyimiz o düşmənlərə Tanıyandan sonra, təbliğ olandan sonra, 20 il təbliğ olandan sonra düşmənimiz kimdir? Bəli, bəli, buyurun, siz də fikrinizi söyləyiniz, zəhmət olmasın. Mən hesab eləyirəm ki, əslində, oponentimin eyhamını başa düşdüm. Mənə elə gəlir ki, biz əlahiddə bir millət deyilik. SSR məkanı respublikalarına diqqət yetirəriksə, bizim, əgər mənim təmsil olunmadığım və heç bir məsuliyyət daşımadığım 92-93 hakimiyyətinə eyham vurursa ki, biz ətrafımızda düşmən qazanmağa cəhd edirik, düşmən qazanmışıq, ona görə də həmin aqibət olub. Qətiyyə mən o fikrinə razı deyiləm. Hərçənd heç bir məsuliyyətim olmadan bu ifadəni işlədirəm. Çünki o dövrün özünün uğurları və çətinlikləri var idi. Bunu hikmət mənim kontekstdən qoparıb 92-ci ilə ekskursiya eləyəndə təbii ki, mənzər bir qədər fərqli olur. O vaxtı Elçi bəy, əgər eyham onadısa, dünyanın qəbul etdiyi demokratik yoluna seçilmiş prezidentdir. Azərbaycanda son 30 ildə sizin rəhbərimizin altında keçirilən seçkilərin heç biri legitim hesab edilməyib dünya dövlətləri tərəfindən. Onu siz elə hesab edirsiniz. Yox, mən Əlbəy, bir dəqiqə. Mən sizin sözlərinizi kəsməyəm. Yox, mən sizin sözünüzü kəsməyəcəm. Yox, mən siz mənim demədiyimi, mənim adımdan deyirsiniz. Mən heç bir adını çəkməmişəm burada, xahiş edirəm. Eyhan vurdunuz da mən. Eyhan başqa şeydir. Biz dialoq aparırıq və çox axı şəkildə. Mən çəkmək lazım olsa mən çəkərdim, siz ona cavab verərdiniz. Mən nə dediyimi yaxşı bilirəm. Mən onu göstərirəm. Mən də mən burada ola-ola mənim fikirlərimin təhrif olunmasına izin verməyəcəm. Xahiş edirəm. Mən demə. Sonra kimi söyləsi daha yaxşı olar. Özüm də ona görə deyirəm ki, replika sadəcə. Hikmət mənim özümdə olun. Siz yəqin ki, o eyhamı vuran zaman 92-93-cü il hakimiyyətində. Çünki zaten də başqa hakimiyyət olmayıb Azərbaycanda. Onlar olub, sonra siz olmuşsunuz müstəqillik dönəmində. Və o vaxtı Elçi bəy dünyanın demokratik prezidenti hesab edilirdi bütün dünya tərəfindən. Əgər Uyğurların hüququnun müdafiəsindən gedirsə söhbət, bu günləri bizim müttəfiqimiz Ərdoğandır, hörmətli Ərdoğandır, Uyğurların hüququna müdafiə edir. Myanmada müsəlmanları müdafiə edir, Yəməndə, Liviyada, Suriyada müsəlmanlar uğrunda mübarizə aparır. Yəni o vaxtki Elçi bəylə bugünkü bizim müttəfiqimiz Ərdoğanın baxışları arasında bir ciddi fərq yox idi. Bu məsələnin bu tərəfi, ikinci tərəfi. Mənim fikrimcə, əgər ölkədə dövlət hesabına konstitusiya ziddi olaraq işğalçı dövlətin 400 məktəbinin açılması dost qazanmaqdır mı idisə, mənə elə gəlir ki, bu milli maraqlara zərbə vurmaqdır. Mənim yanaşmam belədir bir müxalif kimi.
Əgər biz qonşu dövlətlərin davranışına, müstəqillik yoluna, yol xəritəsinə diqqət yetirəriksə, Pribaltika Respublikaları dərhal gələn kimi Rus məktəblərinə bağladılar, Rus mətbuat vasitələrinə imtina etdilər. Ukrayna Slavyan xalqı olmasına baxmayaraq Rus məktəbləri ləğv edildi 14-cü ildən. Bir neçə gün bundan əvvəl 3 rus dilli televiziya ləğv edilib. Ermənistan Rusiyanın hərbi siyasi müttəfiqi olmasına baxmayaraq ORT, RTR, RENTV, digər dövlətdən maliyyələşən kanallar hamısı qapadılıb Ermənistanda. Gürcüstan da eyni ilə. Məgər hətta Türkmənistan Özbekistan latın qrafikasını imtina eləyir. Amma Azərbaycan hökuməti hər addımında ən yüksək səviyyədə 400 məktəbin, Rus məktəbinin qanunlarımıza zidd olaraq açılması haqqında sanki bir raport edirlər Rus məmurları qarşısında. Bunu bizim Xarici İşlər Naziri də eləyib, bunun bugünkü parlamentin sədri də eləyib son səfərində və bu Azərbaycan xalqı üçün mənə elə gəlir ki, o qədər uğurlu məsələ deyil. Əgər bu yolla, yəni dövlət dilinə təcavüz etmək yolu ilə çocuqlarımızı başqa dildə, xüsusən bizə atəş açılan dildə tərbiyə eləmək, əgər dost qazanmaq deməksə, mən bu dost qazanmağa yanlışlarım, darıxmayın. Bu günləri də həmin o dost hesab elədiyimiz dövlət Azərbaycan xalqının dostluq münasibətlərini qorumsaq, düşmən saymadığımız dövləti elan etmədiyimiz, mən Rusiyanın dövləti düşmən elan eləmirəm, sadəcə olaraq o cümlədən Yeni Azərbaycan Partiyasının əlindən böyük milli qələbəmizi alan Rusiya qoşunlarının Azərbaycanda olmasını sülhməramlı qoşunlar statusunda bizə təqdim edir. Sülhməramlılıq, axı siz bu şeyləri məndən də yaxşı bilirsiniz ki, sülhməramlılıq BMT tərəfindən mandat verildiyi zaman sülhməramlı statusu əldə edilir. Bu günləri Rusiya qoşunlarının Azərbaycanda olması konstitusiyamıza ziddir, siz də bunu məndən yaxşı bilirsiniz. Çünki bizim konstitusiyamıza görə Azərbaycan ərazisində başqa dövlətin qoşunlarının olması yalnız parlamentin icazəsi və xalqın səs verməsi ilə ola bilər. Əks halda o qoşunlar Azərbaycan ərazisində heç bir hüquqi statusa malik deyirlər. Bu günləri Rusiya qoşunlarının Azərbaycana gəlməsi mənim fikrimcə, mənim təqdimatıma görə hesab edirəm ki, Azərbaycan cəmiyyətinin mütləq əksəriyyəti məhkəmə düşünür. Bu mənim düşüncəmdir. Bu, Rus qoşunlarının Gürcüstanın Ossetiya və Abxaziyasına daxil olmaq statusuna bərabər olan bir məsələdir. Bu, Ukraynanın Kırmına, Simferopolinə daxil olması kimidir. O yaşlı adamcıqların eyni zamanda Donetsk və Lugansk vilayətlərində baş verənlərə bənzəyən bir məsələdir. Eyni zamanda Moldovada Nestriyan ərazidə Rusiya qoşunları nə edirsə, bu günlərdə Dağlıq Qarabağın ərazisində edir. Hansı məntiqlə biz deyə bilərik ki, ərazimizdə Rus qoşunlarının himayəsi altında Rus dili dövlət dili elan edilir. Və siz də deyirsiniz ki, orada Azərbaycanın etnik qruplarından biri sıx və kompakt yaşadığı normal halda, onda belə çıxır ki, bizim etnik baxımdan rəngarəng olan bölgələrimizdə, yəni Canubda, sabahları başqa bir dövlətin qoşunları Canubdan gəlib sülhməramlılıq missiyası yerinə yetirə bilərlər və yaxud da biz bu yolla başqa etnik qrupları, kompakt yerdə yaşayan etnik qrupları simullaşdırırıq ki, silahlı mübarizəyə qalxa bilərsinizsə, siz Azərbaycan ərazisində bu statusa malik ola bilərsiniz. Eyni zamanda şimalda bizim kompakt yaşayan Ləzgi qardaşlarımız var, avarlarımız var, Gürcüstanda yaşayan ingiloylarımız var, daha doğrusu Zaqatala tərəfdə, Balakən tərəfdə yaşayan ingiloylarımız var. Məgər Azərbaycanda kompakt yaşama, həmin ərazidə silahlı gəzməyimi deməkdir, başqa dövlətlərin həmin əraziyə müdaxilə etməsi deməkdirmi? Bu belə yanaşmaq bizi dövlət olaraq federallaşdıra bilər. Bizim milli təfəkkürümüzü dəyişə bilər. Biz siz demişkən, çox dəqiq də deyirsiniz, Azərbaycan xalqı bütöv xalqdır. Hətta bizim qanunlarımızı qəbul edən ermənilərlə birlikdə, ona görə də hər hansı bir etnik qrupun bizim ərazimizdə yalnız kompakt yaşadığına görə orada bildiyini eləmək hüququnun verilməsi mənim fikrimcə çox böyük yanlışdır. Sualınız varsa əlavə edin. Var mı bu siz görüm sözünüzü ondan sonra. Bilirsiniz, mən düşünürəm ki, ictimai mənafələrimiz baxımından çox yanlış gəldi mənə sizin şərhiniz. Bu sizin mövqeyiniz əlbəttə ki və hətta o dərəcədə yanlış gəldi ki, mənim dediklərimi fərqli şəkildə interpretasiya elədiniz. Bu xeyirli şey deyil. Nə ictimai münasibətlərimizin keyfiyyət baxımından xeyirli şey deyil, nə də sırf bu debat mədəniyyəti baxımından mən onu doğru hesab eləmirəm. Yenə deyirəm, siz doğru hesab edirsinizsə bu sizin öz işinizdir. Siz onu mənə deyirsiniz, Əli bəyə deyirsiniz. Mənə Əli bəyə deyirəm. Sizdə nə işin var? Demək, başdan başlayaq. Buyurun.
Başlayaq hardan? Deyirsiniz ki, mən yenə deyirəm, o dövrə qayıtmaq istəmirəm. Elçi bəyin danışmasını çəkmədim. Gəlin başqa şeydən danışaq. O demokrat məsələsində qaldıqda isə onların hakimiyyətindən necə getdiyi bəllidir. Danışmayaq. Məsələ toxunmayaq. Çünki qeyri-adekvat... Siz gəldiniz o məsələyə, mən ona görə qiymət verdim. Qeyri-adekvat bir müqayisə yaranır və o zərərlidir. Bugünkü mənafələrimiz baxımından da zərərlidir. Bugündən doğru qiymət verir. Bu təftişçilik mən o qədər sevmirəm. Əgər tarixdə nəsə qalıbsa, o qalıbdır. Amma yenə deyirəm, tarixi yaddaşın obyektiv əsaslarda formalaşması üçün o da lazımdır. Çünki ictimaiyyət bunu bilməlidir. Bugün proqramımızın sadəcə mövzusu başqadır. Baxın, birincisi qeyd olunur ki, burada işğalçı ölkənin 400 məktəbi açılıbdır Azərbaycanda. Mən Azərbaycanda, yox 400 deyil, 380-ə qədərdir, 360-ə qədərdir, nə qədərsə bu elə bir rəqəm var və mən işğalçı ölkə tanımıram Azərbaycanda. Bu fikri bir qədər də hətta zərərli hesab edirəm. Çünki bizim torpaqlarımızı Ermənistan işğal etmişdi. Və biz torpaqlarımızı işğaldan azad etmişik. Sovet dönəmindəki qurumu siz işğalçı saymırsınız. Yəni, başımızın üstündə Sergey Mironov Kirovun deyə bilməsiniz. Yox, Sovet dövründən danışmırız. Biz indiki vaxtdan danışırız. Yox, amma dil həmən dildir ki, o işğalçı dövlətin dili. Yox, o dil başqa şeydir. Qaldı ki, Azərbaycanda bu qədər rus dildi məktəbə ehtiyac varmı? Mənim şəxsi mövqeyim belədir ki, mən də məqbul hesab eləmirəm. Tutaq ki, dil nədir? Dil insanın hər şeydən öncə sosial kimliyini formalaşdıran vasitədir. Dil insanın eyni zamanda milli kimliyini formalaşdıran vasitədir. Əgər hər hansı bir millətə aid olan fərd başqa dildə oxuyur, başqa dildə düşünürsə, o artıq sosiologiya zəh edir ki, bugünkü fərdi şəxsiyyətə çevirən hadisə onun aldığı tərbiyə və ətraf mühitdir. Və sosial fərd özünü kim hesab edirsə, artıq onun etnik kimliyini axtarma. O elə odur. Əksər hallarda rus dilli mühitdə böyüyən və rus dilində oxuyanlarımızı biz itiririk. Amma eyni zamanda biz onların içərisində çox vətənpərvər, milli insanlar da görürük. Ədalat nəmə bunu mütləq qeyd eləmək lazımdır. İstisnalar yox. Əksəriyyət. Məsələn, tutaq ki, mən belə məsələləri bir sosiolog kimi çox ciddi şəkildə təhlil edirəm özüm üçün. Məsələn, Gəncədə olan rus dilli mühit tamamilə fərqli bir mühitdir. Orada daha çox rus dil olmalarına baxmayaraq milliyyətçi bir mühit var. Mingəçevirdə də eyni ilə, amma Bakıda tamamilə dəyişir, o məzmun dəyişir. Bakıdakı rus dilli mühiti məzmunu bir qədər dəyişir. Məktəbərin də çoxu Bakıdadır. Doğrudur. Ona görə də mən də bunun əleyhinəyəm. Yəni, doğrudan da bu qədər kütləmiş şəkildə rus dilli olmaq bizə lazımdır. Bunu Yeni Azərbaycan Partiyası siyasətin qüsuru tərəfi sayırsınız, yoxsa yox? Əleyhinə ola. Mən fikirlərimi öz ifadə edəcəm. Mən maraqlandırım bu məqamı. Nəyi doğru hesab edirəm, siz orada cavab tapacaqsınız. Demək, mən də bunu o qədər məqbul hesab eləmirəm. Çünki dediyimiz kimi... Mən də düşünürüm, siz millət adamsınızlar, hükmət mi? Dil vasitədir. Ona görə də... Həmən 16 yaşında kimi Ermənistanda yaşamışsınız. Yəni, Qərbi Azərbaycanda, adı neysiz qoyardım, görmüşsünüz, təpkini görmüşsünüz, bilirsiniz ki, dil nə qədər önəmlidir, ermənilər öz dillərinə necə qiymət verirlər və necə yanaşırlar. Amma onun da eləyinəyəm ki, bütövlükdə hər hansı bir dildə Azərbaycanda başqa hər hansı bir dildə təhsil və tədris olmasın, bu ingilisində də olmasın, mən hesab edirəm ki, bu müəyyən ölçüdə vacibdir. Konstitusiya uyğundur yoxsa yox rus məktəbləri? Necə? Rus məktəbləri konstitusiya uyğundur yoxsa yox? Bax, Azərbaycan dilində müxtəlif dillərdə tədrisin və təhsilin təşkil olunması qanunla təsbit olunmuş əsasları var və burada bir, mən ziddiyyət görmürəm, konstitusiyayla ziddiyyət görmürəm. Əgər biz rus dilini hər hansı bir dövlət dili statusunda görürüksə və yaxud elə hesab edirsə, onda konstitusiya ziddir. Yox, rus dilində və yaxud hər hansı başqa bir dildə təlim, tədris prosesi gedirsə, bu konstitusiyamıza ziddir. Düzdür, amma bizim ərazimiz konstitusiyada rus dili dövlət dili yerləyir. Ziddir, ziddir. Gəldi ki, digər məsələlərə, indi yenə qaydaq bu sülhvaralı məsələlərinə. Əlməni müqayisələr apardı, dedi ki, əgər Abxaziyada, Şimali Osetiyada rus qoşunları hansı status tutadırsa, Dinistriyan Respublikada hansı status tutadırsa, Kırımda hansı status tutadırsa, Azərbaycanda da o status tutadır və sülh məramlarının statusundan bağlı qeyd edirdi ki, mütləq BMT-dən mandat olmalı. Biz siyasi hüquq ədəbiyyatla tanışıq, yenə də baxa bilərik, yenə də internet resurslarından da öyrənə bilərik. Bunun iki yolu var, hər hansı bir ölkənin ərazisində sülh məramlarının fəaliyyətindən bağlı. Bunlardan biri doğrudan da deyilən yoldur ki, BMT-də Təhlükəsizlik Şurasının mandatından. İkincisi də qarşılıqlı razılıq əsasında. Əlbəttə ki, Azərbaycan konstitusiyasına görə Azərbaycan ərazisində hər hansı bir xarici ölkənin qoşunlarının olması qadağandır.
Amma hazırki vəziyyətdə Azərbaycan ərazisində heç bir ölkənin qoşunları yoxdur. Sülh məramlılar üç tərəfli razılaşma əsasında Azərbaycana gəliblər və bunlar qoşun hesab olunmurlar. İndi fərqinə gələk. Ruslar Abxaziyaya və Şimali Osetiyaya qoşun yeridən zaman Gürcüstanla bir anlaşma imzaladılar mı? Orada əvvəl var idi, yox. Anlaşma var idi, sülhməramlı qüvvələr var idi. Yox, bir anlaşma imzaladılar mı? Saakashvili ilə ki, gəlin gedək, oturaq haradasa bir imzalayaq, tutaq ki, Abxaziyadan, Osetiyadan gəlsə, biləsiniz, yoxdur. Ruslar Moldovaya girəndə, Dnestriyanına girəndə belə bir anlaşma imzaladılar mı? Yox, orada yox. Kırma girəndə imzaladılar mı? Yox, orada çıxmadı. Amma olmadı, baxın. Amma nə baş verdi? Azərbaycan, Rusiya və Ermənistan üç tərəfli sazişdə belə bir anlaşma imzaladılar ki, sülh məramlı statusda Rusiyanın 2000-ə yaxın 1900 neçə nəfərinin burada və müvəqqəti bir dövr ərzində fəaliyyətini biz qəbul edirik. Ona görə də bunların statusu tamamilə fərqlidir. Həm hüquqi kontekstdə fərqlidir, həm də sizin dediyiniz o sülh məramlıların mütləq kiminsə mandatından olması məsələsi fərqlidir. Qoşun statusu fərqlidir, sülh məramlı statusu fərqlidir. Osetiyada və Abxaziyada indi Rus sülh məramlıları yoxdur. Ora işğal olunmuş ərazidir və burada dövlətdir. Biz o məsələni müzakirə edirik. Sülh məramlılar dayananda... Yox, mən nəyə görə dedim? Sonra kimi sözümüzü deyim. Buyurun. Sülh məramlılar dayananda, yəni Osetiyada, o vaxt Abxaziyada da Gürcüstanla müqavilələri var idi sülh məramlılarına və sonunda necə bitdi göz önündədir. Yəni axırda aldılar Abxaziyanı Osetiyada olanların əlindən. O situasiya tamamilə fərqlidir. Biz bilirik ki, onlar artıq müstəqil dövlət elan ediblər özlərini. Hə, sülh məramlılardan sonra. Bax, Rus qoşunları orada var, Rus qoşunları Krımda var, Rus qoşunları. Amma ondan öncə sülh məramlılar dayanmışlar. Var. İki tərəfli müqavilə nəticəsində. Amma Azərbaycanda, Azərbaycanda bütün bilirsinizmi? Bu qədər hadisələrə neqativ və pessimist yanaşmağı mən biraz sevmirəm. Biz o tərəfə gedirik. Belə ehtimallarla biz, mən düşünürəm ki, biraz bir qədər bu ictimai məsuliyyətimizi itirmiş oluruq auditoriya qarşısında. Yəni, eyni şeyi tutaq ki, sıradan bir vətəndaşın deməyinlə publik auditoriya çıxıb televiziya vasitəsindən səsləndirmək statusu qazanmış vətəndaşımızın baş vermişdi. İndi də burada doğrudur. Buna bənzər. Yox, kökündən bəri fərqli proseslərdir bunlar. Mən bunları fərqli görəm. İndi kimdə nə cür görürsə o da olur. İcazə verir şəhər verim. Buyurun. Hörmətli Hikmət müəllim dediklərinə. Əlbəttə ki, Hikmət müəllim bir şey duymalıdır və qəbul etməlidir. Mən başa düşürəm onun partiya mənsubiyyətini və təəssüb keçdiyini. Bu belə də olmalıdır. Bu normal qəbul edirəm. Hakim partiyanın təmsilçisi hakimiyyətin addımlarına tam olaraq bəraət qazandırmalıdır. Amma dediklərini çox təəssüf edirəm ki, bir qədər təhrifə yol verir və yanlışa yol verir. O baxımdan ki, o dediyi məsələlər içərisində bir qədər fərqli, bir qədər bu dəyişmiş formada, modifikasiya olunmuş formada çatdırmağa təşəbbüs göstərir. Misal üçün, Azərbaycan Konstitusiyasında nəzərdə tutulmayıb rus dilində Azərbaycan dövlət büdcəsi hesabına təhsilin maliyyələşdirilməsi. Hə, büdcəsi hesabına, amma özəl məktəblər açıla bilər. İngilis dilində, Moltanı dilində, Fransız dilində, nə dilində deyirsə məktəb açıla bilər. Buna icazə var. Lakin Azərbaycanın dövlət büdcəsi hesabına 360, 359, 361 məktəbin olması tamamilə qanunsuz. Yəni sizin mənim puluma. İndi mən bir cümlə ilə müdaxilə etmək istəyirəm. Azərbaycan Respublikasının konstitusiyasında o şəkildə konkret göstəriş yoxdur ki, dövlət hesabına rus dilində məktəb olar yoxsa olmaz. Bunu doğru demirsiniz. Onda yazılmalıdır ki, fransız dilində məktəb doğru olmaz. Yazılmalıdır, dünya dillərində məktəb olmaz. Mən dedim ki, siz bunu doğru yazılıb ki, dövlət. İstəyirsiniz konstitusiyana gətirin, baxaq görək, varmı ki, Azərbaycan konstitusiyasında yazılsın ki, rus dilində dövlət hesabına məktəbin açılmasına icazə verilir. Amma yazılıb ki, yazılıb ki, dövlət dili Azərbaycan dilidir, təhsil dövlət dilində olmalıdır. Ona görə də başqa dillərdə olan təhsilin büdcədən maliyyələşməsi avtomatik olaraq qanundan kənar. Bu bir. Bax, ona görə də burdan bura sözə zəhmət olmasa. Burdan bura konstitusiyanı tərif eləmək olmaz. Mən tərif eləmirəm. Tərifi siz edirsiniz. Xahiş edirəm. Olmadı ki, yəni. Yox, yox. Siz o maddədən çıxıb fikri söyləyirsiniz. Hikmət bəy, doğru söyləyir. Yəni siz dediyiniz kimi yazılmayıb orada. Mən razıyam. Bu o demək deyil ki, Azərbaycan konstitusiyasında dünya dillərinin hamısı sadalanmalıdır ki, bu dillərdə təhsil olmasın. Buna razıyam. Yazılıb ki, Azərbaycan dilində olmalıdır təhsil. Dövlət tərəfindən maliyyələşdirilən təhsil Azərbaycan dilində olmalıdır. Bu o deməkdir ki, avtomatik, başqa dillərdə olan təhsil qanundan kənardır. Bu o deməkdir. Bu məsələnin bir tərəfi. Düzü, mən bu sevindirici bir neçə məqam eşitdim Hikmət müəllimin dilindən. Mən o Hikmət müəllimi bu tərəfdən tanımırdım. Misal üçün dedi ki, ermənilərin Azərbaycan ərazisində yaşamaq haqqı yoxdur. Bundan əvvəlki çıxışında dedi. Məsəl telefonu dedim axı, Hikmət müəllim. Mən heç şübhə eləmirəm. İkinci dedi ki, misal üçün, mən də rus dili məktəblərinin
bu cür sürətlə açılmasının pisliyirəm və qəbul etmirəm. Yəni, isti yanaşmırsınız ən azı imşa deyəndə, deyəcəksiniz, təhrif edir. Bu məsələnin bu tərəfi, ikinci tərəfi var məsələnin. Axı, biz bu sülhməramlı statusu ilə bağlı siz mənə göstərə bilərmisiniz ki, dünyada hansısa üç dövlət razılığa gəlib və dövlətlərin birinin hərbi siyasi müttəfiqi bitərəf statusda sülhməramlı qismində çıxış edib. Yoxdur elə nümunə. Başqa tərəfi var məsələnin. Biz üçün maraqlı olan tərəf ondan ibarətdir ki, Rus qoşunları bizim hörmətli Prezident Əliyev 8 noyabr çıxışı zamanı dedi ki, bizi heç kəs saxlaya bilməz, biz sona qədər gedəcəyik. Dedi, bu ifadəni demədi. Dedi. Şuşa alındıqdan sonra. Mənim qənaətim, şəxsi qənaətim ondan ibarətdir ki, 10 noyabrda Prezident Əliyevin sona qədər gedib çıxmadığı bir vaxtda, dayanmaq arzusu olmadığı bir vaxtda, 10 noyabr sazişinin imzalanması, gecə vaxtı imzalanması, Bakı üzərinə raket atıldıqdan sonra Xəzərdən, vertolyotun vurulması təxribatından sonra və eyhamla anladığımız odur ki, bunu süni sürətdə Rusiya bizə qəbul elətdirib. Hədis kazus belli idi. Mənim şəxsi təəssüratım budur. Və dolayısıyla da sizin siyasətin təbliğatçıları bunu eyham vururlar Azərbaycan xalqına. Mən inanmıram ki, Prezident Əliyev və inanmaq istəmirəm ki, Xankəndini almaq istəmirdi. Mən inanmıram ki, Prezident Əliyev Şuşa kəndin və Qırmızı Bazarın ermənilərə qaytarılmasının tərəfdarı olsun. Mən inanmıram ki, Prezident Əliyev bu gün Xocalıda öz qardaşı, dostu Ərdoğanın ad gününü qeyd etmək haqqında bəyanatını qəbul etməmiş olsun. Mən buna inanmıram. Çünki Prezident Əliyevin 44 gün ərzində çox bir mənalı, millətin mənafeyinə uyğun olan mövqe olub. Mənim qənaətimə və şərhimə görə, ola bilər sizə görə bu yanlışdır, amma bu mənim təəssüratım və ictimaiyyətin bir sıra nümayəndələrinin düşündüyü mövqeydir. Bizi Rusiya bu qələbəni qazanmağa mane oldu. Rusiya Azərbaycan ərazisinə zorla daxil oldu. Və mən çox təəssüf edirəm ki, bu zorla daxil olmanın prosedurları bugün də davam etməkdədir. O formada davam etməkdədir ki, bizim bugün müzakirə elədiyimiz 5 kilometrlik sərhədimiz nəzarətimizdə deyil. Və bunun nəzarətimizdə olmaması, dövlət qoşun ərazi sərhədlərimizin Azərbaycan suverenliyinin pozulması deməkdir. Bugünlər Azərbaycan iqtidarı 102-ci ordunun Azərbaycan sərhədlərinə, Sünik rayonu ərazisindən gəlməsi, Zəngəzur ərazisindən gəlməsi bizim milli maraqlarımızın təhdididir. Bunu hamı bilir və siz də bilirsiniz, yəqin bundan narahatsınız. Və biz heç bir halda qarşıda gələn prosesləri qulaq ardı edib, göz ardı edib, ola biləcək təhlükələri unutmamalıyıq. Siz amma bu yaxınlarda bizim Xarici İşlər Nazirimiz ATƏT Minsk qrupunun həmsədrləri ilə məsafəli bir konferans keçirdi. Axı, Prezident Əliyev özü də demişdi həmin nümayəndə heyəti Bakıya gələndə ki, Minsk qrupu funksiyasını başa vurub. Yəni, bizim Minsk qrupu çərçivəsində əldə etdiyimiz razılaşmaların, Madrid prinsiplərinin içərisində olan müddaların mütləq əksəriyyəti həllini tapıb. Bircə həllini tapmayan həmin ərazilərə, erməni işğalında olan ərazilərə statusun verilməsi ilə bağlı olan məsələdir. Əgər biz bu məsələni müzakirə edirik ATƏT Minsk qrupu ilə, onda Prezident Əliyevin sözləri hara getdi. Əgər bunu biz heç vaxt müzakirə etməyəcəksə, biz niyə ATƏT Minsk qrupu ilə əlaqə saxlayırıq və onlarla o statusu, onların statusunu təsbit etməyə çalışırıq. Bəli, qutardınız fikirlərinizi. Buyurun Əli bəy, Əli bəy, siz ikinci bir mövzumuz var, onda özür istəyirəm, Hikmət bəy, Əli bəy, Əli bəy danışdı, şimdi sizin fikrinizi bildirəcəm. Demək, məsələn, onunla söhbət ondan gedir ki, siyasətdə güc faktoru həmişə var, beynəlxalq münasibətlərdə də güc faktoru var və bunu siyasi təhlilçilər, siyasət nəzəriyyəçiləri proqnozlaşdırırlar, ona tərif verməyə çalışırlar, güc nədir və s. nədir. Əlbəttə, biz əgər hesab eləsək ki, Azərbaycan regionda heç bir güclə hesablaşmır, ondan sonra Azərbaycan istədiyini edə bilər, tam bilmirəm hansı addımları ata bilər və s. Bunlar bizim milli maraqlarımızı yanlış yerlərdə, yanlış güc mərkəzlərlə toqquşdurmaya gətirib çıxara bilər ki, o da bizim xeyrimizə olmaz. Baxın, siyasət nədir? Mövcud mənə görə, mövcud şəraitdə yaranmış vəziyyəti maksimum maraqlarımızın lehinə çevirmək və ondan istifadə etmək. Söhbət bundan gedir. Əgər əlməlim hesab edirsə ki, tutaq ki, biz hər hansı bir böyük imperiyanı savaşmağa qabilik və qadirik, bunu edə bilərik və heç kəsindən hesablaşmamalıyıq. Mən düşünürəm ki, o onun öz işi ola bilər, amma sırf siyasi realist nöqtəyi nəzərdən qiymətləndirsək, o bizə daha çox ziyan gətirər, nəinki xeyir.
Mən həmişə bu cür baxmışam beynəlxalq münasibətlərə də. Beynəlxalq münasibətlərin, ona görə mən bayaq dedim ki, beynəlxalq münasibətlərin iştirakçılarının gücünü doğru ölçməyi bacarmalıyıq. Və biz burada nə edə bilərik və maksimum nəyi əldə edə bilərik, ondan kifayətlənməliyik. Əlbəttə ki, bugün Azərbaycan güclənmək üçün, güclü olmaq üçün, gələcəkdə daha güclü olmaq üçün bugün haradasa dayanmağı bacarmalıdır. Əslində elə sosial münasibətlərdə də belədir. Hər bir fərd hara qədər gücü varsa və daha güclü, ondan sonra yeni gələn güc topladıqdan sonra hara qədər gedə biləcəksə onu hesablamalıdır. Bir addım irəli, iki addım geri. Leyin tezisidir. Vladimir İliç Leyin. Rəhmətli Vladimir İliç Leyin. Yoxdur o qalıb o dövrdə. Söhbət ondan gedir ki, məsələn ki, siyasi realizm deyilən bir hadisə var. Mənim sözümün canı bunu. Biz o reallığı qəbul etməliyik. Yəni bunun başqa forması xalqı və maraqları avanturaya sürükləməkdir. Avanturaya sürükləməkdir. Tutaq ki, siz özündən qat-qat güclüyünlə birinlə savaşarsınızmı? Bilə-bilə ki, o sizi döyəcəkdir. Mən şəxsən savaşaram, amma bu mənim şəxsi işimdir. Qolunuz qırlar, dişiniz qırlar, invalid olarsınız. Ondan sonra mən belə sadə müqayisə edirəm ki, dərk olunsun. Ona görə də əlbəttə ki, bu ciddi bir məsələdir. Siyasətdə reallığı qəbul etmək və mövcud şərtləri milli... Siz dolayısıyla eyni şey edirsiniz, yəni ki, o güc elədi, güc göstərdi, işxal elədi, yəni gedirsəri. Biz də onun üçün siz deyirik ki, biz onun üçün deyəndə çox güclüdür və bizim ona reallığa nəzər almalıdır. Fərqli şeyləri deyirik əslində. Ona görə də biz bu mövcud reallığı və bu tarazlığı qurmaq üçün nə qədər diplomatik əmək sərf etdik, nə qədər intellektual zehni əmək sərf etdik. Çox, həqiqətən çox çətin bir şey idi. Mən bəzən buna otururam, özüm fikirləşirəm. Fikirləşirəm ki, necə buna nail olduq? İnanın ki, mənə möcüzə kimi gəlir. Fikrinizi biliriz, bitirdinizsə biz ikinci möcüzə keçəyəsiniz. Biz çox uzun-uzun danışırıq. Ona görə də mən hamısına əslində cavab verməyə çalışıram. Ona görə də mən düşünürəm ki, ümumiləşdirim. Bax, mövcud geostrateji reallıq, mövcud beynəlxalq nizam içərisində nəyi etmək mümkün isə Azərbaycan onu edibdir və maksimum edibdir. Qaldı ki, rusların bu prosesdə iştirakçılığı danılmazdır. Rus faktoru nəzərə almamaq... İşğalçılığı yoxsa iştirakçılığı? İştirakçılığı. Hə, dedim, işğalçılığı. Yox. Rus faktorunu... Onu oxşadı hələ. Rus faktorunu nəzərə almadan Qafqazda nəyisə tənzimləmək mümkün deyildi. Azərbaycan Cənubi Qafqazda yeni münasibətlərin yeni keyfiyyətə tənzimləməsi üçün növbəti bir faktoru reallaşdırıbdır. Bu Türkiyə faktorudur ki, bu da çox mühümdür. Çox mühümdür. Bizim üçün həm tarix kontekstdə, həm gələcəyimiz baxımından qaldı ki, digər məsələlərə Azərbaycan prezidenti bu gün də toxundu ki, biz bütün ərazilərimizə gedəcəyik, Xocalıya da gedəcəyik və dediyiniz məsələlər ki, Türkiyə prezidentinin gəlməsi, əlbəttə ki, onların da şahidi olacağıq. İnşallah. Bu proses yavaş-yavaş ona doğru da gedir. Kimət, təşəkkür edirik sizə. Baxın, burada belə bir məqam var. İkinci mövzuya keçəcəyik. Biz cəmi iki mövzu müzakirə edə bilərik. Amma ikisi də hərbi ilə, ikisi də Qarabağla əlaqəlidir. Rus ordusunun, sülh məramlı ordusunun gəlib ora girməsinin əsas bizə olan zərbəsi bundan ibarətdir ki, Rusiya Ermənistanın açıqca müttəfiqidir. Əgər o Fin ordusu olsaydı, İsveç ordusu olsaydı və İspan ordusu olsaydı bir söz deyənməzdik. Biz gözləyirdik ki, əgər Rus ordusu doğrudan da o güc göstərdi bizə, siz raket atdı, bilməndə biz görmədik. Səsini eşitdik. Onların bir tərəfi vuruldu. Mən inanmıram ki, biz Ermənistanın ərazisinin üzərində onların helikopterlarını vuraq. Niyə vuraq? O da təxribat idi, mən sizinlə razıyam. Amma hər halda güc göstərdi, gəldi, girdi və Rusiyada açıqca bütün televiziya kanallarından, bütün rəsmiləri, parlamentdə, dövlət başçıları elan edirlər ki, Ermənistan bizim Qafqazda olan strateji müttəfiqimizdir, bizim forpostumuz açıq deyirlər. Buna görə Ermənistana gedən hadisələr də sübut edir ki, Ermənistan özü də Rusiyadan can qurtarmaq istəyir, Qafqazdan çıxartmaq istəyir Rusiyanı və biz burada bəlkə də gələcəkdə əlbir olduq. Bu heç, bu reallıqdır, faktı Kamran fikri deyil, bu sadəcə bir gün olan hər bir reallıqdır. Hər bir reallığı düzdür siz Hikmət Bey, onunla hökmən razılaşmaq lazım. Amma biz düşünürdük ki, bu hər reallığın önündə digər hər bir reallıq, biz Türk ordusunu dəvət edəcəyik. Bizi tərəfdən axı, bizim torpağımızdır, bizim ərazimizdir və Türk ordusu gəlib dayanacaq Rus ordusu ilə üzbəyüz. Zatən də elan etmişdilər onu. Elan da etmişdik, amma heç də görmədik, açıq deyək, heç bir Türk ordusunu burada görmürük. Sadəcə bəyanatlar, bir də ki, məlumatlar, xəbərlər gəlir ki, oradan çıxdılar, gəlirlər, burada olacaqlar, amma biz belə bir şey görməmişik. İkinci mövzu gəlmək istəyirəm, Hikmət Bey. Bilirsiniz ki, bu günlərim Qarabağ regionunda, mən olanı istəsəm də, istəməsəm də, ora döyüş regionudur. Bu gündə minalar hələ oradadır və döyüş hələ irəlidə də özünüz dediniz ki, biz hələ döyüş gözləyir. İrəlidə bəlkə də üçüncü Qarabağ savaşı oldu.
siz dediniz. Ama hükümet bəlkə təsdiqlədi yani. Çünkü bizim əllərimiz, büyünlərim onlar... Tamam, aşaçlar yeşildi, ben de demişim, siz ne demişsiniz? Ona göre siz buyurun. Yani siz düşünürsünüz ki, biz hələ döyüş gözləmir gələcəkdə. Yani bununla da döyüş vardır. Bizim çok büyük, irəlidə çok büyük tarixi döyüşlər gözləyir. İnşallah onların hamısını, hamısını biz eləyəcəyik. Hükümet mənim bizim adamım. Ürəkləri oxumağa başlayacaq. Siz bizim adamsınız. Biz hamımız eyni adamıq əslində. Və istəyirik ki, bugün müzakirə edək ki, biz nə etməliyik? Və onlar indi oturublar Xankəndində, bu bayrağı da ortalığa çıxardırlar, oradan asıblar və gördüyümüz də işğalçılığı davam etdirirlər. Bu faktdır. Və döyüşdə bək ola bilir ki, irəlidə bizi döyüşlər gözləyir. Və amma bu döyüşlər gözlədiyi halda hərbiçilərimizin maaşının 2 dəfə azalması və buna da bəzi bəyanatlarla, ki, parlamentdə bəzi bəyanatlarla bəraət qazandırılması çox təəccüblüdür mənim üçün. Çünki bilirsiniz, hətta Türkiyədə indi də döyüş bölgəsi deyil, amma regionlar var, gərginlik olan regionlarda ki, hətta müəllimlərə, öyrətmənlərə 2 qat maaş verirlər ki, orada gedib işləsinlər, çünki uşaqlara dərs desinlər, hərbiçilər təbii ki, daha çox maaş alırlar. Sizcə, gəlin sizdən başlayalım. Başlayalım. Düzdür, biz pozuruq. Amma hər halda siz, biz bir yaxşı mövzunu bitirdik, o yüzden de bu mövzuda qoy Hikmət Bey iş sözünü desin. Teşekkür ederim Səlim Bey. Sizcə, bu doğrudur mu indi hərbiçilərin bu məqamda? Demek bu... Maaşın azalması. Azərbaycan ordusu müzəffər ordudur, Azərbaycan ordusu qalib ordudur. Onun əskərlər və zabitləri ən yüksək maaşa layiqdirlər. Və mən düşünürəm ki, Azərbaycan büdcəsinin və iqtisadiyyatının imkan verdiyi şərtlər içərisində lazım gələrsə hər gün onların maaşı artmalıdır. Və yaxud onların maaşı elə səviyyədə olmalıdır ki, dünyanın ən yaxşı təhsil olmuş ordularından biridir Azərbaycan ordusu. Onların maaşı da ən yüksək səviyyədə təmin olunmuş maaş olsun. Qaldı ki, Milli Məclisin bu məsələyə münasibətinə, Milli Məclisdə bu məsələ müzakirə olunur, Milli Məclisdə millət vəkillərimiz bu məsələni qaldırıblar, onların maaşının artırılması ilə bağlı məsələlər müzakirə olunubdur. Azərbaycan Respublikası Milli Məclisinin spikeri, hörmətli Sabə xanım da bu məsələni dəstəkləyibdir ki, Azərbaycan ordusu ilə bağlı doğrudan da bütün məqbul addımlar atılmalıdır. Mən düşünürəm ki, bu bizim qanun qanunverici orqanın üzvlərinin və rəhbərliyinin hamısının ümumi rəyidir, ümumi fikridir. Amma çox təəssüf edirəm ki, bəzi hallarda fikirlər bir qədər kontekstdən çıxarılır. Baxın, biz bugün bu münaqişəni post-münaqişə mərhələsindən, demək post-müharibə mərhələsindən post-münaqişə mərhələsinə keçirmək haqqında düşünürük. Ona görə də bugün də Azərbaycan prezidenti dedi ki, biz artıq o ifadəni işlətməməliyik, münaqişə, Dağlıq Qarabağ, yəqin ki, siz də qulaq asdınız bugünkü mətbuat konferansında. Ora Qarabağ da Azərbaycanın ərazisidir. Dağı var, ərazi aranı var, bu sırf coğrafi bir mövqedir, amma bunu tutaq ki, siyasi termin kimi və yaxud konflikt termini kimi işlətməməliyik. Ona görə də biz hesab edirik ki, münaqişə arxada qalıbdır. Ona görə də Qarabağ münaqişə bölgəsi deyil. Bu faktı səsləndirmək başqa şeydir. Bunu yozub məna çıxartmaq ki, orada olan əskərlərimizin, zabitlərimizin maaşını artırmayaq, bu başqa şeydir. Yo, azaltmayaq. İki dəfə azaltmayaq. Üzr istəyəm. Azaltmayaq. Bu tamamilə ayrı şeydir. Onun yəni, deyirsiniz ki, onda yozublar, termini yozub, orada... Doğrudur, tamamilə doğrudur. Orada içəridə 5-ci qalon işləyir. Yəqin ki, bilmirəm, bəlkə bu təsadüf ola bilər, bəlkə bu yanlış anlaşma ola bilər, bəlkə nə olar, mən bilmirəm. Bu da narazılıq yaranır hər bir şey. Baxın, o fikirləri o şəkildə ictimaiyyətə təqdim edənləri, biz bıraxıq onların o vicdanına, kimdə məsələn... Maaşı aşağı salanları, yoxsa təqdim edənləri? Biz həm o maaşı aşağı salınmasını istəyənlər, mən istəyirəm ki, onları da öz vicdanlarından bıraxaq ki, Azərbaycan qalib ordunun, mən gələcəm o məsələ, qalib ordunun əsgər və zabitlərinin maaşlarını aşağı salmaq olmaz. Həm də sadəcə bir xanım spiker bir fakt səsləndirirsə ki, bizim siyasətimiz ondan ibarətdir ki, bugün artıq olaraq münaqişə zonası deyil, doğrudan da biz elə hesab edirik ki, münaqişə zonası deyil. Bundan o nəticəni çıxartmaq doğru deyil ki, demək bu demək istəyirdi ki, demək münaqişə bölgəsi olmadığına görə də əsgər və zabitlər. Bu, bilirsiniz, bu ucuz bir spekulyasiyadır, manipulyasiyadır, bizə yaraşmır, biz qalib xalqıq, biz böyük xalqıq, biz zəfər əldə eləmiş xalqıq, ordumuz güclüdür. Düzdür, amma maaş salını başaqlı. Ordumuz güclüdür və yenə deyirəm, bugün parlamentdə müzakirə olunan məsələ ondan ibarətdir ki, nə edək ki, hərbiçilərimizin maaşı artırılsın. Artırılmasa yerinə qayıtırılsın. Ya yerinə qayıtırılsın, laf imkan varsa, mən bayaq dedim ki, Azərbaycan büdcəsinin, Azərbaycan iqtisadiyyatının imkan verdiyi maksimum hədd nədirsə, o hədddə biz hərbiçilərimizin də maaşını artırmalıyıq, çünki onlar
həyatlarını riskə qoyurlar. Onlar bizə bu qələbəni yaşadıblar. Onlar bizim milli qürurumuzu qaytarıblar. Milli mənəviyyatımızı yüksəldiblər. Bu qələbəni bəxş ediblər. Bu çox böyük hadisə. Özünüz bizim adamı deyirəm. Osman də. Siz bizim inkar edə bilərəm ki, siz bizim adamsınız. Çünki milli məsələdə ortaq nöqtəyə gələ bilirsə. Buyurun əlbəttə kimin sözünüzə. Deməli əvvəla bundan əvvəlki məsələyə bir qısaca bir remark vermək istəyirəm ki, mən heç bir halda Azərbaycan xalqının özündən qat-qat güclü olan super dövlətlə savaşmasını istəməyən adamam. Mən ona əmin olun, heç vaxta bunu ifadə etməmişəm. Mən sadəcə olaraq müharibə dövründə qardaş Türkiyənin Azərbaycana yönəli verdiyi bəyanatlara istinad edib bu ifadə. Əlbəttə, biz üstə, biz üstümüzə güclü ölkə hücuma keçərsə, nəyə necək ki, biz əlimizi qaldırırız? Ancaq, yox, Vietnam nəyə nədir Amerika Birləşmiş Ştatlarına qarşı? Bu qalib gəlir. Kampuçiya nəyə nədir? Dörd tarix çox görüb onu. Çox görüb. Spartalılar da bu tərəfə. Məncə, müqayisəmiz düzgün deyil, centlmenlər. Baxın, nəyə görə? Amerika Birləşmiş Ştatları hardan Vietnama gəldi? Rusiya buradadır. Bunlar bu coğrafi mövqedə bir İran dövləti, Spartalın üzərində Nə, o da uydurmadır. Nə elə bir şey olubdur, nə də Spartalı olubdur. Yəni o məntiqlə gəri Avropada Monako kimi, Liechtenstein kimi dövlət olmasın ki, yanında 60 milyonluq, 70 milyonluq, 80 milyonluq dövlətlər var. Ondan başqa, Cənubi Afrikada burlar, balaca burlar. İngiltərə imperiyasında qalib gəliblər. Balaca burlar, Hollandların orada fermerləri qalib gəlir. Xırda söhbət qalibiyyət, söhbət qalibiyyətdən getmir. Söhbət cəsarətdən gedir. Təslim olmamaqdan gedir. Təslim olmamaq fəlsəfəsindən gedir. Böyük güclü gəldi siz. Yəni hər güclü gəlində Yeni Azərbaycan Partiyası güclü yəni iqtisadi baxımdan, sosial baxımdan biz qorxmalıyıq ki, Yeni Azərbaycan Partiyası biz onunla mübarizə aparmamalıdır. Yox, sizin qorxmağınıza qanunlar icazə vermir. Narahat olmayın. O qanunlar icazə vermir sizin qorxmağınıza və hüquq icazə vermir. Heç kəsdən qorxmur Azərbaycanda. Narahat olmayın. Yox, niyə? O hüququn təminatçısı da Azərbaycan prezidenti. O qədər qanunsuz səhvlər var Azərbaycanda. O qədər haqsızlıqlar var Azərbaycanda. Belə çox ümumi danışmayın. Fakt deyəndə mən cavab verəcəm sizə. Məsəl üçün mənim Facebook səhifəmə uğrayırlar. Onu da siz, onu da siz kim nəsə ayağına yazırsınız? Yox, yox, elə kim uğurluyursa uzaylılar gəlib uğrayıb gedir. Doğrudan elə kiber cinayətçilik var, o qəbdədir. Olsun. Mən məsələ məni də həbs qoyurlar, bağlayırlar. Mənim demək istədiyim ondan ibarət ki, heç bir halda mən Azərbaycanın böyük Rusiya ilə toqquşmasını istəməmişəm, bunun tərəfdarı deyiləm. Əlbəttə ki, Türkiyə Müdafiə Naziri Akar əgər deyirsə ki, Azərbaycana qarşı güc işlədiləcəksə, biz onun qarşısında olacağıq o gücün. Əgər Prezident Əliyev deyirsə ki, biz F-16-ları qaldıracaq və bu F-16-lar Türkiyədən bizə verilən F-16-lardır. Əgər rəsmi İslamabad Azərbaycana ən müasir təyyarələri bəxş eləyirsə və bu müharibədə Azərbaycanla çiyin-çiyinə olmağa hazır olduğunu bildirirsə, bu kifayət qədər ciddi, çəkindirici gücdür. Və mən həmin müharibənin gedişatını ona görə onun burada olmasını istəmirdim ki, Azərbaycan artıq Xankəndində və Xocavənddə idi. Ağdərə təslim olmağa hazırlaşırdı. Bu baxımdan, bu hadisələrə fərqli yanaşmamız olar və taktiki baxımdan siz belə hesab eləyə bilərsiniz ki, biz bu mərhələdə Rusiya ilə vuruşa bilməzdik, toquşa bilməzdik. Əslində zaten də sizin fəlsəfə öz bunu deyir. Ona görə biz onları içəri buraxdıq ki, növbəti mərhələyə qədər güclənəyik və zamanı gələndə biz ora dönəcəyik. Bu bir yanaşma tərzidir. Bizim yanaşma tərzimiz ondan ibarətdir ki, biz Türkiyənin və Pakistanın, İsrailin, o dövr üçün hakimiyyətdə olan Trump'ın hakimiyyətdə olmasından yararlanaraq, Johnson'un Böyük Britaniyada hakimiyyətdə olmasından yararlanaraq, açıq-aşkar bizə dəstək verilirdi. Bircə Fransa, Rusiya tandeminə güc gəlmək üçün çox böyük tarixi şərait vardı. Mən hesab edirəm ki, biz Xankəndi əməliyyatını dayandırmamalıydıq, ərazilərimizi tam olaraq boşaltmalıydıq ermənilərdən və sərhədli kəsərək, erməniləri Azərbaycana şəxsiyyət vəsiqəsi aldıqdan sonra buraxmalıydıq. Siz deyən kimi orada kompakt yaşamaq istəyən ermənilər qalmış olsaydılar, biz onlarla vətəndaş kimi, bizim subyektimiz kimi, yəni vətəndaş olaraq subyektimiz kimi davranmaq hüququna malik olur. Mənim yanaşma fəlsəfəm belədir. O baxımdan bizim baxışlarımızda fərqliyin olması normaldır. Siz belə hesab edirsiniz, mən fərqli hesab edirəm. Amma heç bir halda bizim dediklərimiz avantura deyil. Nə də sizin dedikləriniz panaseya deyil ki, yəni biz mütləq Xankəndinə qayıdacağıq, biz mütləq filan vaxtı belə olacaq. Bunlar hamısı ehtimallardır. Amma mən hesab edirəm bu günlərdə müharibə qaçılmaz olacaq. Yeri gəlmişim, mən sadəcə bu məlumatları bölüşmək istəmirəm. Amma Azərbaycan xalqı mənən bu məsələyə hazır olmalıdır. Çünki Rusiya həyatsızlıq eləyir. Rusiya Azərbaycanı təhdid eləyir. 102-ci ordunu dislokasiyadan, daimi dislokasiya yerindən çıxarıb Azərbaycan sərhədlərindən düzmək Azərbaycana qarşı təhdiddir.
Və bu təhdiddən biz narahat olmalıyıq, əndişələnməliyik. Mən hesab edirəm ki, Türkiyənin Azərbaycana gəlişinə şərait yaradılmalıdır, rəsmən gəlişinə şərait yaradılmalıdır. Türkiyənin Azərbaycanda hərbi bazaları yaradılmalıdır. Bu barədə sorğu keçirmək olar. Biz onsuz da Azərbaycan xalqının Türkiyə dövlətinə olan münasibətini qarşılıqlı, interaktiv şəkildə görmüşük. Onların bizə, bizim onlara münasibətimizə şahidlik etmişik. Azərbaycan xalqı heç kəsin göstəriş vermədiyi şəkildə Türkiyə və Pakistan bayraqlarını öz eyvanlarından asıb. Bu əslində plebesitin səs verməyin ən yaxşı göstəricisidir. Amma bir dənə də olsun Rusiya bayrağı asılmadı eyvanlardan. Çünki Azərbaycan xalqı bilir ki, 200 ildir ermənilər, rusların vasitəsilə Azərbaycan xalqını qətliam edirlər, müstəqil dövlət qurmağa maneçilik törədirlər və çox təəssüf olsun ki, biz yenidən 30 il bundan qabaq rus qoşunlarını Azərbaycandan qovub çıxartdığımıza baxmayaraq, onlar yenə də bizim ərazilərimizdədirlər və onların çıxarılmasına hər ikimizə, iqtidar və müxalifətə bütövlükdə Azərbaycan xalqına uğur arzu edirəm. Bu çox çətin məsələ olacaq. Bilməyiniz üçün deyirəm. Bu bizim yanaşmamızdır. Və mən hesab eləyirəm ki, belə bir ağır şəraitdə Azərbaycan Maliyyə Nazirliyinin, Müdafiə Nazirliyinlə müştərək Azərbaycanın çox strateji nöqtələrində hərbi xidmət çəkən adamların maaşının 2 dəfə aşağı salınması çox yanlış qərardır və xanım Qafarovanın o cür bəyanatı ona görə səhv anlanılıb təbirimizcə bu sanki bir iqtidarın mövqeyi kimi görsənib. Maliyyə Naziri təklif verir, daha doğrusu Müdafiə Naziri təşəbbüs qaldırır, Maliyyə Naziri qərar verir, əskərlərimizin maaşı 2 dəfə aşağı salınır, sonra da parlamentin sədri deyir ki, həmin ərazilər döyüş zonası deyil. Yəni, çox burada bir bağlılıq, üzvülük olduğuna görə belə görsənir. Yanlış təqdim olundu, çox təəssüf ki, mən yenə deyirəm, əgər parlamentdə hərbiçilərimizin əmək haqqının artılması müzakirə olunursa, necə oradan elə nəticə çıxartmaq olar ki, bu cür xanım spiker belə bir fikir səsləndirir. Elə qəbul olundu herhalda. Çox yanlış qəbul oldu. Yaxşı ki, sizdə maaş mən də tərəfdarıyam ki, qaldırılsın. Mən ona razı. Yaxşı ki, məsələni qaldırdınız. Biz qəbul olunan qərarları ləğv edə bilər mi parlament? Hansı qərarlar? Maaşların aşağı. Baxın, deməli biz hərbçilərin status haqqında indi qanun layihəsi var, biz müzakirə eləyirik. Əlbəttə ki, hərbçilərin maaşının artırılmasından bağlı qərar verən orqan parlament deyil. Müvafiq qurumlar bu qərarı verirlər. O qərarı görə də yox, o qərar bizim səlahiyyətimizə aid olan şey deyil. Azərbaycanda hakimiyyətin fərqli qolları var. Biz sadəcə qanunlar qəbul edirik. Onların statusundan bağlı, davranışlarından bağlı, nə ilə bağlı. Büdcə qanuna yenidən baxa bilərsiniz. Büdcə qanunu müvafiq bəndinə baxa bilərsiniz. Bilirsiniz, qanun vericisi də bu yenidən baxılmasıyla bağlı nəzərdə tutub ki, kim hansı orqanlar təşəbbüsdən çıxış edə bilər. Əslində o proqnozlaşdırılır, çünki biz büdcəni 35 dollardan götürmüşdük. 15%-dən yuxarı artım olarsa yenidən büdcəyə baxılmasaq dollaşar. Bugün şükür Allah 65-70 dollara yaxınlaşıbdır neftin bir barreli. Ola bilsin ki, bu şeylər olsun. Söhbət ondan getmir. Yəni, bu qanunlu prosedurdur. Amma söhbət ondan gedir ki, o məsələ yanlış anlaşılmış. Təşəkkür edirəm ki, o sualı verdiniz. Bu məsələ aydınlıq gətirə bildik. Baxın, Əli bəy deyir ki, Rus qoşunları Azərbaycandan sərhəddə... Olar ki, son mövzu bitirək. Bircə cümlə deyim. Və bu cümlə milli maraqlarımıza təhdid yaradır. Baxın, Rus qoşunları Ermənistanın hansı ölkə ilə sərhədini qoruyur? Türkiyə ilə. Hansı ölkə ilə sərhədini qoruyur? İranla. Eləmi? Onda neçə illərdir bu ölkələrdə desinlər ki, bu sərhədin qorunması Rus qoşunları tərəfindən bizə təhdiddir. Amma da Türkiyə icazə verin. Bir dəqiqə, xahiş edirəm yanlışa yol verməyin. Sərhədləri qoşuyan, bu dəqiqə deyim, sərhədləri qoşuyan, qoruyan Türkiyə sərhədlərini, İran sərhədlərini FSB-nin qoşunlarıdır. Sərhəd qoşunları. Azərbaycan ərazilərinə hərəkətdə olan qoşunlar 102-ci ordu gətirilir. Siz bax doğru deyirsiniz, bunlar fərqli şeylərdir. Təbii ki, fərqli şeylərdir. Amma baxın, bugün müzakirə olunan məsələ ondan ibarətdir ki, Məğri dəhlizində deməli, həmən sərhəd qoşunlarının hissələri duracaqlar. Yəni, 102-ci hərbi hissənin deyil, sərhəd qoşunlarının ki, onlar da Rusiya təhlükəsizlik xidmətinə bağlıdırlar. Əvvəlcə bizdə olduğu kimi sərhəd qoşunları onlar da yenə də təhlükəsizlik xidmətinə bağlıdırlar. Amma Azərbaycandan sərhəddə onların yerləşdirilməsindən bağlı və yaxud xüsusilə 102-ci hərbi bazanın ora gətirilməsi, mən düşünürəm ki, bu bir ermənilər tərəfindən ortaya çıxmış manipulyasiyadır. Çünki dünyanın heç bir yerində hansı hərbi baza, hansı ölkənin sərhədlərini qorunmur. Düzdür, yəni, hükmət bəyəm, amma qıtamışlarımız yanlış anlaya bilərlər. Bax, indi deyə bilərlər ki, siz Rusiyanın tərəfini saxlayırsınız. Yox, mən Rusiyanın fərqli tərəfini saxlayırsınız. Yəni, Qafarovanın fikrini yanlış anlamışlar. Elə hiss olunur. Yox, elə hiss olunmasın. Daha açıq danışır ki, açıq danışıram. Mən düşünürəm ki, bizim auditoriya kifayət qədər savadlıdır və mənim nə dediyimi başa düşür.
Mən Rusiyanı niyə müdafiə edirəm ki, mənim xalqım varsa, mənim dövlətim varsa, mən hər şeydən öncə onun maraqlarını qorumalıyam və bu maraqlar elə mənim bu siyasətə gətirən də bu maraqlardır ki, gənc yaşımdan ki, necə eləyə bilərik ki, mənim də bu maraqlarımızın qorunmasına bir faydamız olsun. Qaldı ki, Azərbaycanın müttəfiqlərinə doğru deyirsiniz. Bugün reallıqlar ondan ibarətdir ki, Azərbaycan tək başına həll edə bilmədiyi məsələləri öz müttəfiqlərinin resurslarından istifadə etməklə həll etməlidir və bunun üçün də çox dərin, düşünülmüş strateji diplomatiya yerinə gətirməlidir ki, əslində çox fəal belə bir diplomatiya həyata keçiririk. Əldə etdiyimiz qələbədə də Türkiyə faktoru, Pakistan faktoru şübhəsiz ki, hər dəfə qeyd olunur. Albaş komandanımız da qeyd edir bunu həmişə. Elə bu gün də qeyd etdi bir daha və yenə də qardaş Türkiyənin müdafiə nazirinin adını çəkdi, xarici işlər nazirinin adını çəkdi, prezidentin adını çəkdi. Bunlar çox mühüm məsələdir. Ona görə də deyirsiniz ki, Avropanın tutaq ki, Benelux ölkələri, Lüksemburg filan kiçik-kiçik ölkələrdir, bunlar hamıdan qorxsunlar. Qorxmaq məsələsi bir qədər fərqli beynəlxalq münasibətlərdə izah olunur. Məsələ ondadır ki, onlar üzv olduqları ittifaqla güclüdürlər. Biz də elə bir ittifaq yaratmalıyıq ki, onunla güclü olmalıyıq. Yaradaq onda. Hazırda yaradırıq da. Baxın, nə baş verir? Həqiqətən mənim əslində arzuladığım, illərlə düşündüyüm, xəyalını qurduğum hadisələr baş verir. Baxın, nə baş verir? Biz Xəzər ekvatoriyasında bütün ölkələrlə demək olar ki, artıq maraqlarımızı uzlaşdırdıq. Sonuncu həlqə Türkmənistan idi. Ondan sonra Əfqanistanda səfirliyi açırıq. Ondan sonra Pakistana uzanırıq. Və beləliklə baxın. İsrail də səfirliyi açırıq. İsrail də bu açmaq. Bu qədər düşünürəm ki, mən düşünürəm ki, əlbəttə ki, çox vacibdir. Mən əminəm ki, o məsələ bugün gündəmdədir. Bugün Azərbaycan prezidentinə sualı verdilər. Verdilər mi sualı? Verdilər ki, Türkiyə-İsrail münasibətlərinin yaxşılaşmasında deyirlər ki, siz vasitəçisiniz. Və Azərbaycan prezidenti çox gözəl cavab verdi. Dedi ki, mən düşünürəm ki, bizim dostlarımızın dost olması bizim xeyrimizədir. Və indi baxın, biz bugün əgər hansısa proses hələ başındayıqsa və yaxud real nəticə əldə olunmayıbsa, onu dünyaya car çəkməyin də bir əhəmiyyəti yoxdur. Yəni, bu proses gedir. Ona görə də mən yeni dünya nizamında Azərbaycanı öz müttəfiqlərlə bərabər böyük güclərdən biri kimi görürəm. Dünya siyasətini hətta təyin edəcək səviyyədə güclərdən biri kimi görürəm. Bura daxildir Türkiyə, bura daxildir Azərbaycan, bura daxildir Pakistan, bura daxildir Əfqanistan və Xəzər ekvatoriyasında 5 dövlət var. Onlardan 3-ü Türk dövlətidir. Türk dili dövlətdir. İkisi... Siz İranı da, o akvatoriyada İranı deyəcəm, da Türk dövlətidir. İkisi başqa bir dövlətdir, başqa dövlətlərdir. Amma bu akvatoriyada sərhəd boyu yaşayan xalqlar yenə etnik mədəni baxımından bizdən eyniyyətlə identifikasiya eynidir. Ona görə də mən düşünürəm ki, bu özlüyündə böyük... Bu tərəflər də bilirsiniz, Astarakhanda. Elə mən də onu demək istəyirəm ki, eyni etnik baxımından, əlbəttə ki. İndi hər fikri biz bir qədər fərqli demək tələffüz edirik, ifadə edirik. Ona görə də böyük bir potensial var. Böyük bir potensial var. Keçən dəfə də biz danışdıq, bilmirəm, sizlə sizin verilişdəyiz. Bu bizi hara aparır, çıxardır? Bu bizi aparır Qumulyovçuluğa, bu bizi aparır Turbetskoyçuluğa. Yəni, amma biz... Putin əgər, Qumulyovdan artıq statlar getirməyə başlayıb. Putin Almanyada Turbetskoyun fikrinə istinad elədi. Dedi ki, Turbetskoy, Knyaz Turbetskoy yazır ki, hər bir Rusun dərisini qarşılasın ancaq altından. Və altın tatar çıxır. Yəni, bu hətta Turbetskoy maraqlı bir fikir istədi. Deyir ki, Türk Turan super etnosundan Slavyan super etnosu komplementardır deyir. Biri digərin biri işte, yox o səmmi deyir. Məsəl ondadır ki, bunun tamam, üzərindən məktəblərini bağlayırlar, dillərini. Bunun üzərindən velikarus şovinizmi quranlar onu təhrif edirlər. Amma baxın, son 100 illik tariximizdə nə baş verdi? Başında özü deyənim, Putin baxın, özü deyənim, baxın, özü o hərəkət. O sizin fikrinizdir. Yox, fakt var da, Tatarstandan məktəbləri bağlayır. İndi nə baş verir? Son 100 təqribən ilin, 100 neçə ilin hadisələrini diqqət etsək, görəcək ki, həqiqətən də bu iki etnosun komplementar olması iki tarixin kritik mərhələsində xalqları xilas edir. Onlardan biri nə idi? Siz Lenin deyirsiniz yani. Lenin və Atatürk münasibətləri. Yox, Çuvaş demirəm, yox. Lenin Türkiyə münasibətləri. Hı. Və Osmanlıdan sonra Türkiyə Cumhuriyyətinin izləməsi. Sizə mən mübahisəyə girin bu məsələdə, tamam başqa da orada. Orada amma bir də indiki, bir də baxın, bir də yaxın şərq və şimal, baş məsələsində bir qayda. Yaxın şərq və Şimali Afrika məsələsində Rusiya-Türkiyə tandeminin yeni bir reallıq yaratması, biz bunu qəbul edirik. Haradadır tandem? Liviyada mı, Suriyada mı, Qarabağda mı? Bəli, Liviyada da, Suriyada da, Qarabağda da, baxın. Bəşər Əsəd tərəfində, Rusiya, orada savaşlar Qarabağ müharibəsində. Qarabağ müharibəsində, Ermənilər tərəfində, Rusiyanın, Türkiyənin tərəfindədir. Baxın, bu savaş, hər yerdə üzbəyüzdülər axı. Üzbəyüzdülər, amma eyni zamanda burada bir vəhdət var. Əgər savaşda var. Əgər baxın, Suriyada və yaxın şərqdə Rusiya-Türkiyə tandemi olmasaydı, onlar Astana prosesini başlatmasaydılar. Tandem yoxdur orada. Olmadı ki yolda. Baxın, Astana prosesi nədir?
Boş oldu, puç oldu. Puç olmadı. Bugün yaxın şərqdə o çox kövrək tarazlığı təmin edən aslında prosesidir. Başqa bir mövzu da gəlib danışalım. Ona görə mən düşünürəm ki, məhz bu kontekstdə baxanda söz mü hökum başdırır? Bəli, bəli, zəhmət olmasın. Çox böyük resurslar var, çox böyük potensial var, amma bu potensial hələ güc deyil. Bu potensialı gücə çevirmək üçün biz hərəkət edirik, Azərbaycan təşəbbüskardır və ilkin nəticələr də əldə etmişik, ərazi bütövlüyümüzü bərpa etmişik. Lavrovun son bəyanatı Turana qarşı bir daha bizim Hikmət Məmin dediklərini təkzib edir. Lavrov nə dedi Turana qarşı? Qorxudur, böyük. Gəlin təkrar eləyik, ha? Yox, yox. Elə deməli. Yumşaq deyilmiş ifadədə, amma Turandan çəkindirməyə fikrim yoxdur. Amma yaxşı adı Turana hiss eləməyə başlayıblar. Başlayıblar, əlbəttə. Keçib zadlar. Bu sözün, Kəmal bəy, bu sözün ifadə olunması belə, bu faktorun belə alınması yadınıza gəlmir mi? Vaxtilə ümumiyyətlə Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsində Türkiyənin adı çəkiləndə bütün Rusiyanın diplomatik korpusu göyə sıçrayırdı. Bugünkü reallığa baxın. Ona görə də bayraqdarların reallığıdır. Ona görə də bu gün əgər o ideyə danışılsa və Lavrov belə deyir. Deyir, mən hesab edirəm ki, Turançılıq heç də bugünkü postsovet məkanında olan respublikaların milli ideyaları deyil. Yəni bu cür düşünmür. Baxın, diplomatik ifadə eləyir fikrini. Görürsünüz mü? Amma əbsin Turasılıqdan danışırsa, Feyzabidin yeri cənnətli olsun. Baxın, ona görə deyirəm ki, görün haradan hara gəlmişik və biz bura nə ilə gəldik? Bugün yenə Azərbaycan Prezidenti maraqlı, mən düşünürəm ki, çox qiymətli bir fikir səsləndirdi. Dedi ki, biz müdrik qərarlar alalım. Biz aldığımız o müdrik qərarlarla bura gəlmişik. 360 məktəb, Rus məktəbi. O ilə yan tərəfdə o məsələ barədə danışılığı dəlalət eləmir. Dəlalət eləmir. Gəlin son bir ikinizdən də iki qonağımıza da əziz hörmətli bizim siyasi insanlarımızdan da çox qısaca bir cavab istəyirik əslində. Çünki Turançılıq barəsində çox danışa bilərik. Geniş danışa bilərik və şükür Allah'a ki Lenin, böyük Vladimir İliç saydığımız, böyük saydığımız Vladimir İliç Leninin sosializm, kommunizm xülyası dağıldı, çıxdı, getdi. Hüseyin Cavidi də o vaxtda panturanizmə görə həbs elədilər. Çünki Yusuf Salim bilirdi ki, qorxulu, onlar üçün qorxulu bir ideyadır. Bir o ideyaya çağlamaqdadır. Yüksəlişdir. Artıq Rusiyanın Xarici İşlər Naziri öz qorxusunu dilə gətirsə də mənə qorxusunu bildirir. Bu çox gözəldir. Bax bu günlərin yenə də hərbiçilərin maaşına qayıdırıq. Bu gün bizi İstədiyiniz, istəməziniz öndə savaş gözləyə bilər. Bu ehtimal var. Ermənistanda baş verən əhvalat da bunu, siyasi hadisələr də bunu, olaylar da bunu sübut edir. Rus ordusunun yəni sərhədimizə gəlməsi də Rusiyanın da siyasəti buna ehtimal verir ki, biz döyüşə hazır olaq. Amma bu döyüş ərəfəsində bizim hərbiçilərimizin maaşın aşağı salınması bu çox qəti bir zərbədir. Bizim ruhumuza qəti olan bir zərbədir. Çox qısaca cavab istəyirəm ikinci zərbə. Nə eləmək olar ki, biz onların maaşı tezdən geri qaytaraq ki, döyüş bölgələrində bunlar daha çox iki dəfə artıq maaş alsınlar. Əli bəy, gəlin siz birinci, siz deyə sonra problem yoxdur. Çox sağ olun. Mən çox təəssüf eləyirəm ki, bu günlərdə, yəni bu ilin başlanğıcından birinci Qarabağ müharibəsi əlillərinin də müavinətləri dayandırılıb. Onların araşdırılır yenidən müavinəti, yəni o dövrdə qazi olmuş şəxslərin aldıqları, uzun illər aldıqları bədən xəsarətlərinə görə müavinətlərin verilməsi dayandırılıb. Yoxlama gedir, rəsmi versiya budur və belə izah verilir ki, yoxlama qutardıqdan sonra bunlar bərpa olunacaq. Amma qazilər haqlı olaraq bizə sualla müraciət edirlər. Bu yoxlama getdiyi müddətdə, artıq 3 ayda deyilənə görə bu yoxlama gedir. Biz nə yeməliyik, ailələrimizə nə yedizdirməliyik? Bizim ikinci bu savaşdan olan qazilərimizin, şəhid ailələrimizin bir sıra hallarda sosial problemləri yaranır. Əlbəttə ki, onlara qayğı göstərilməsində təşəbbüslər var. Faktor var. Ancaq onların da xeyli sayda problemli nümunələri var. Onlar da bu günləri çətinlik şəraitində yaşayırlar. Amma bunların içərisində ən qabarıq görsənən bu günləri xidmət çəkən əskərlərimizin maaşının, zabitlərimizin iki dəfə aşağı salınmasıdır. Bu çox ciddi faktdır. Onların maaşlarının bərpa olunması prezidentin iradəsinə söykənən bir məsələdir. Yenə də prezidentin söhbət nə deyir ki, bu Azərbaycanda dövlət institutları zəiflədilib və səlahiyyətlərin bir çoxu prezidentə bağlanır. Bu görürsüz, hörmətli parlament üzvümüz deyir ki, biz bunu edə bilmərik. Yəni bu icra qurumunun nəzarətində olan məsələdir. Biz bilirik ki, bu şaqula görə, hakimiyyət şaquluna görə Maliyyə Nazirdə, Müdafiə Nazirdə bu işin təşəbbüs qərarı və icraçıları, hansılar ki, vicdansızcasına bu maaşların iki dəfə aşağı salınmasına qərar veriblər, baş nazirə və prezidentə tabi edilər. İcra hakimiyyətinin rəhbəri prezident olduğundan və Azərbaycan reallığını nəzərə alaraqsa, bu məsələ prezidentin səlahiyyətindədir və prezidentə müraciət etmək, ictimai dalğa yaratmaq lazımdır ki, prezidentin bundan xəbər olsun, narahatlığı duysun, qarşıda gələn mənim versiyama görə müharibənin
olma ehtimalını qiymətləndirsin və Azərbaycan xalqının zabit və əsgərlərimizdən asıllıq dərəcəsini düzgün, adekvat dəyərləndirə bilsin hakimiyyət. Bu maaş yenidən bərpa edilməlidir, ən az əvvəlki səviyyəsinə qaldırılmalıdır, mənbələr axtarılmalıdır, bir mənbəni bizim millət vəkilimiz göstərdi. Həqiqətən də bu illəri il başlayandan dolların qiyməti, neftin qiyməti 50 dollardan aşağı olmayıb, büdcəyə 35 dollardan qoyulmasına baxmayaraq və 2 ayda artıq biz 60 dollarla neft satırıq, 50-55 dollar neft. 67-70-70. Yəni orta qiymət 55-60 dollar arası olub. Yəni artıq mənbələrdən biri bəllidir. Korrupsiyanın qarşısını almaq lazımdır. Bax, bu dəqiqə korrupsiyonlar məmurlarla, oliqarxlarla bağlı çox ciddi cinayət işləri aparılır. Onlardan vəsaitlər geri alınmalıdır. Onların əmlakları, mülkləri nümayiş etdirilir. Onlar hərəcə çıxarılmalıdır, açıq, şəffaf şəkildə. Oradan alınan vəsait dövlətin nəfsinə keçirilməlidir. Oradan da həmin o şəhidlərin, qazilərin, fəaliyyətdə olan hərbçilərimizin maaş fonduna keçirilməlidir. Onların evləri bizim şəhid ailələri arasında bölünməlidir. Niyə də yox? Bu korrupsiya nümunələri həddən artıq çoxdur. Bu günlərə hakimiyyət hər davranışı ilə, hər addımı ilə nümayiş etdirməlidir ki, bu dövlət şəhidlərimizin, qazilərimizin, veteranlarımızın, zabitlərimizin, əskərlərimizin bahasına, özlərini təhlükə qarşısına qoyması hesabına mövcuddur və dövlətin də olaraq ilk növbədə birinci kateqoriya insanlar kimi qayğısı olmalıdır. Mən hesab edirəm ki, bir an əvvəl o maaşlar geri qaytarılmalıdır, bərpa edilməlidir və digər kateqoriyadan olan insanlar, şəhid ailələri, qazilər, veteran ailələri bu məsələdə hakimiyyətin qayğısını hər addımda öz üzərlərində duymalıdırlar, hiss etməlidirlər. Əli bəy, təşəkkür edirik Hikmət bəy. Mən davam etdirirəm. Belə doğrudan da şəhid ailələr və qazi ailələr dövlətin qayğısını hiss edirlər. 2 gün bundan əvvəl Azərbaycan prezidenti yenə şəhid ailələrlə görüşdü. Onlara biz bilirik ki, evlərin verilməsi çox aktualdır və heç vaxt olmadığı qədər indi şəhid ailələrinə ev verəcək və Cənab prezident dedi ki, bu il ərzində Bakı və Abşeron və Sumqayıtda olan qazi və şəhid ailələrinə ev verilmək məsələsi başa çatacaqdır. Bu çox ciddi bir yardımdır, dövlətin yardımıdır. Bundan başqa biz bilirik ki, müxtəlif fondlar yaradılıbdır. Qazilərimiz daim diqqət mərkəzindədir, onların sağlamlığı Azərbaycan dövlətinin diqqət mərkəzindədir. Xüsusi rehabilitasiya mərkəzləri yaradılır. Ondan sonra şəhid ailələrinin yeni doğulan evladlarına yaşat fond tərəfindən pul ödənilir, bir dəfəlik pul. Hər bir şəhid ailəsinə müraciət olunubdur. Onlara demək suallar göndərilibdir ki, ilk problem nədir sizin üçün? Məişət problemi, müalicə problemi, mənzil problemi və s. və yaxud məişət vəziyyətinin yaxşılaşdırılması onların hər birinə 15 min manat məbləğində o hansı ki məişət vəziyyətindən narazıq ediblər, pul ödənilibdir, nəqd şəkildə pul ödənilibdir. Yəni o qədər böyük diqqət var ki, bu həm dövlətin diqqətidir, həm də Azərbaycan xalqının ictimai diqqətidir şəhidlərimizin və qazilərimizin üzərində, ailələri üzərində. Baxın, qaldı ki, konkret o məsələyə toxundunuz ki, Birinci Qarabağ müharibəsi qazilərinin əllərindən alınmasından bağlı. Mən də elə fakt yoxdur. Çünki mən verərəm sizə. Siz telefonu verərsiniz. Verərəm, məmnuniyyətlə. Mənim də rayonumda qazilər var. Mən onlarla çox tez-tez əlaqə saxlayıram. Onlardan bu barədə bir şey eşitməmişəm. Burada təxmin edə bilərəm sadəcə ki, nə ola bilər. Bəlkə süni şəkildə verilmiş falan məsələlər var. Onlar ola bilər. Amma bu qətiyyən kütləvi ola bilməz. Çünki onlar haqq etdiklərini alacaqlar. Yenə də Azərbaycan prezidenti 2 gün əvvəl şəhid ailələrinə görüşəndə birinci və ikinci Qarabağ müharibəsi qazilər və şəhidlər ifadəsini işlətdi. Yəni dövlətin hamısının üzərində diqqəti tamdır. Qaldı ki, sonuncu məsələ, mən də onun tərəfdarıyam. İndi biz gələcəkdə müharibə olacaqmı, olmayacaq? Biz müharibə istəmirik. Amma biz müharibəyə hazır olmalıyıq ki, biz istəməsək də bizi müharibələr cəlb edirlər durduğumuz yerdə. Bu müharibə hazır olsunlar. Yaşamışıq bilirik. Ona görə də mən də düşünürəm ki, bugünkü müzəffər Azərbaycan əsgəri, Azərbaycan zabiti ən yüksək əmək haqqına layiqdir və mütləq onların da maaşı geri qayıtmalı maaşı ki, nə etməliyik onun? Hələ qayıtsın, hələ artırsın. Mən bayaq dedim, qanunverici orqan təmsilçisi kimi bizim əlimizdə elə bir səlahiyyət yoxdur. Amma əlbəttə ki, İndi baxın, maraqlı bir məsələyə toxundu əlməlim. Burada söhbət ondan gedir ki, Azərbaycanda dərin islahatlar gedir və bu təşəbbüs yuxarıdan gəlib. Buna şaquli təşəbbüs deyirlər. Bir də aşağıdan təşəbbüs olmalıdır ki, bu islahatlar daha da dərinləşsin. Əslində, mən yenə Azərbaycan ictimai rəyindən çox razıyam ki, çox həvəslə qoşulmuşuq biz bu prosesə, istər media olaraq, istər ayrı-ayrı fərdlər olaraq, istər qeyri-hökumət təşkilatları olaraq, bax bu mövcud problemlərin hamısını üzə çıxartmalıyıq. İctimaiyyəti diqqətə təqdim eləməliyik və müxalifət partiyalarında funksiyasından bir ondan ibarətdir ki, bu məsələlər hakimiyyətin diqqətinə təqdim eləsin. Onunla bir heç bir iradım yoxdur. Doğru səsləndirilir ki, müxalifət elə parlament, siz də elə biz də, mən də parlamentin nümayəndəsi kimi elə bu məsələni deyirəm. Mənim həmkarlarım parlamentdə məsələni qaldırdılar, komitə sədrləri qaldırdılar bu məsələni ki, bu bərpa olunsun. Mən də düşünürəm ki, bu bərpa olmalıdır. Hətta imkan olsa lap artırmalıdır.
Təşəkkür edirik Hikmət bəy, Hikmət Babaoğlu və Əli Əliyev qonağımızdır. Əziz dostlar, bizim müzakirələrə qoşulun, kommentlərdə fikirlərinizi bildirin. Mütləq, bax indi bu anda o like olan işarəni tıklayın ki, daha çox insan bizi eşitsin. Kanalımıza abunə olmağı da unutmayın. Bir daha təşəkkürlər, Tanrı sizi qorusun.